Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Ve salatu ve selamu ala eşrefil enbiyayı ve mursalin. Seyyidina Muhammedin ve ala alihi ve sahbihi ecma'in emme ba'd. Demel kardeş, biz elhamdülillah işte misafiri Bahçeden gelmiş. Kardeşler, elhamdülillah davet edip Allah'ım sana razı olsun. Allah'ını ailelerine bereket versin. Demel kardeşler, diller ki, Ehl-i Sünnet ve Cemaat etikadına göre bəzi insanlar, yəni sizi qəsd edirlər, ölülərdən kömək istəmək bidətdir. Düzdür yoxsa yox? Ölülərdən kömək istəmək deyəndə şəfaət məsələsi. Yəni hər halda eşitmisən də bu məsələyi. Yox, eşitmişəm. Yəni ölülərdən kömək istəmək bidətdir. Şəfaət məsələsi Əhl-i Sünnətə görə şirk deyil. Şirk deyil. Və yox, aydındır. Bir dəfə də demişsiniz ki, şəfaət məsələsi Əhl-i Sünnətə caizdir. Olub, olmuyor. Caiz olub məsələsi, ya, bu ikinci dərəcəlidir. Bilgi yox, onu soruşmuram. Siz şirk olub, onu soruşmuram. Yox, onu soruşmuram. Caiz olub, olub məsələsi, ikinci dərəcəlidir. Yox, onu soruşmuram, qardaş. Bildim. O zaman nəyin üzərində? Bilməmişsən, qardaş. Yox, nəyin üzərində deyin? Bilməmişsən də, yox, aydındır. Yoxsa yox. Bildim, onu izah eləyəcəyik də indi. Bilmək istəyirəm ki, yəni siz qabaqca demisiniz caizdir. Mən demişəm. Bir soruşuram. Hansısa qaynaqlara görə, bəli, demişəm. Demişsiniz ki, caizdir. Qaynaqlar deyil. Bildim də, qaynaq indi nə bilim nəsə. Demişsiniz də axı. İndi demişsiniz bidətdir. İndi deyirsiniz bidətdir. Qardaş, caizdir, bidətdir. Bu ikinci dərəcə. Yox, qardaş. Sən şirk olduğunu. Niyə şey edirsən ki? Yox, yox. Sən şirk olduğunu cənnəmsən. Axı. Bildim ey qardaş. Yox, mən sol. Axı mən sən onun üzərində dəyən ha. Yanır. Şirk olduğunu üzərində. Yəni sən sol vermək olmaz qardaş. Sən şirk olduğunu isbat elə qardaş. Qardaş, mən isbat eləyirəm ey qardaş. Mən qaçmamış söhbətdən. Caiz olmasa bu ikinci dərəcə. Bildim qardaş. Mən mövzuya keç. Bismillah qardaş. Bildim. Mövzuya keç. Əsas mövzuya. Bildim qardaş. Soruşuram ki, sən əvvəlcə demisən caiz. Dedin hə. Onun heç bir əhəmiyyəti yoxdur. Bildim də mən sən gəlmisən bura şirk isbat eləməyə. Mən səni dinləyirəm bura. Yəni ki, qaçdın burdan. Mən qaçmıram. Nə qaçmaq? Yox, yox, söhbətdən. Yox, söhbət. Şirk olduğuna gəlmisən. Nələr qaldı? Qardaş, bildim ey. Yox, o da. İkinci dərəcəli bir şey. Bir dəfə. Axı, onu danışıram, qardaş. Ay qardaş, onu danışıram. Yox. Bu yox. Qardaş danışaq. Bəs sonra. Qardaş, onu danışıram, qardaş. Heç kim danışmır. Qarışmasın, axı. Buyur, dinləyirəm səni. Şirk olmaq istəmirəm. Buyur qardaş, buyur, buyur. Yana ha bu dağa bu söhbət kimi gedir. Şirk, şirk deyir. Mən şəxsən o şeylə gəlmişəm. Bildim qardaş. Mən də indi şirkdirsə tövbə eləyəcəm onu. Ay sağ ol. Mən də deyirəm ki, qardaş. Bizə burada başqa-başqa söhbətlər gəlir. Bir dəqiqə ola. Yəni Allahın evi deyil. Hamımız bura Allahın evi deyil. Buraya Allahın məsciddən söhbət. Hər şey olan Allah hamımız ibadət edir. Yəni bu salam çəsilir. Nə o ciri o dalıcı o dalıcı. Bəli. O dalıcı. Ya qabra. Ay bir dəqiqə. Hamımız hamımız bir-birimizi tanıyan adamlar. Ha qardaş, kəlməkdə bir-birimizə salam verir. Ya o salonu çağırdım. Mən çağırdım salonu şəxsən. Mən də gəlmişəm şirk. Bildim də qardaş, bildim. Mən sadəcə ora deyirəm sənə, mən bu söhbəti eləyirəm. Arxeyin. Sadəcə ora soruşmaq istəyirəm ki, yəni səndə belə bir mövqe olubmu? Bunu soruşuram. Hə, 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 yox, yox, yox. Elə söhbətimizi. Olubmu? Nə siz? İkinci dərəcəli bir sualdır. Sən bura gəlmisən. Mənim üçün birinci də. Sən bura gəlmisən, onun şirk olduğunu isbat eləmisən. Yaxşı. Eləmədin. Eləmədin. Sən bura gəlmisən, onun şirk olduğunu isbat. Yaxşı. Eləmədin. Qaçdın söhbətdən. Bu bir. Buyur. Eləyir indi. Yox, soruşma. Eləmədin də, istəmədin. Dəlillə danışdıq, yox. Yox, mənim sualıma cavab vermədin də. Mən mövqeyimi dəqiqləşdirmək istəyirəm. Mənim mövqeyim nədir? Mənim mövqeyim ikinci dərəcədə biləcəksən. Sən bunu gəlmisən, şirk kimi. Hədə bu öz mövqeyini sübut eləməyə cavaz oldu. Sənin fikrindən fərqli bir görüşdür. Qardaş, mən demirəm onu. Sənin fikrindən fərqli bir görüşdür. Nə? Nə? Bidət oldu və ya cavaz oldu. Mənim mövqeyim fərqli bir şeydir, düzdür? Elə ona fərqi yox. Yəni mənim üçün. Fərqi izah elə. Məncə eynidir. Yox, ey. Yaxşı, yaxşı. Şirkdən fərqlidir. Yaxşı, mən deyirəm şirkdir. Buyur, dinləyirəm sən. Sən, məsələn, sual verəm. Sənə görə şirk. Amma belə deyək də, söhbəti mərhələ-mərhələ eləyək. Ki, faydalı olsun. Bəli, bəli, yəni, bəli. Yəni, dinləyicilik üçün də faydalı olsun. Əhl-i sünnət qaynaqlarına sənə görə mötəbər alimlərə başvurur. Sən deyirsən, şirkdir. Yox, aydındır. Yox, uzatma da. Uzatma, qardaş. Yox, uzatmağa ehtiyac var. Niyə? Çünki dinləyicilərin nəzərində, dinləyicilərin nəzərində çox böyük bir əhəmiyyət ola bilir. Başa düşdüm. İnşallah. Başa düşdüm. Sənə görə şirk nə deməkdir? Mənə görə şirk nə deməkdir? Tarifi də. İzah elə şirki, buyur. Mən səndən soruşsam, mənə soruşsan, qardaş. Mən niyə şirk ispat eləməyə gəlmişəm? Çünki... Sən şirk ispat eləməyə gəlmişsən? Buyur, izah elə. Qardaş, sən... Neçə yaşın var sənə? Yaşın nədə? Mən soruşuram ki, yəni sən... 30 yaşım. Sən bu şirk saymırsan da? Qardaş,
Mən bunu şirk saymıram. Saymırsan. Mən də sənə demək istəyirəm ki, bir görüm sənin anlamında şirk nə olan şeydir? Bəlkə sən şirk tərifini bilmirsən. İzah eləməyə qardaş. Subhanallah. Şirk saymırsan sən? Dəlili iddia tərəf gətirər. Buyur dinləyirəm səni. Qardaş, deyən bir dəqiqə. Yox, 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 qardaş, deyən bir dəqiqə. Sən bu şirk saymırsan. Qardaş, çalam elindən qurtar. Qardaş, mən deyirəm ki, sən şirkin mənasını bilmirsən deyə. Bunu şirk saymırsan. Bilmirəm, öyrət, buyur. Dinləyirəm səni. Bilmirsən? Öyrət qardaş, başa sal. Ha. Qardaş, sən şirk olmalıcan, eşitdin. Hə də. Şuluqluq salmıram. Bax qardaş, ağlın var sənin. Qardaş, hamımızın ağlı var da qardaş. Ağlı qoy qırağa. Yox da. Nəqli dəlillərə başlayaq. Ay qardaş, bir də mən sənə nə deyirəm, sən şirk saymırsan. Tərifini qoy şirkin. Sən qoymalısan mənə. Mən şirk deyə bilmirəm qardaş. Eləmirsən, çünki sən bilmirsən şirk. Əslən işlə. Nə olan şeydir ona görə? Əslən işlərin hamısını bilirsən də istisna. Qardaş, sən bilmirsən şirk nə olan şeydir ona görə. Əslən nədir? İşlər. İstisnaqul asl qaydasına görə qardaş, əslən işlər icazəlidir. Şirk nə olan şeydir? Şirk deyən dəlil gətirməlidir. Bu şirk. Dinləyirəm. Yaxşı, bu şirk deyil. Saymıram mən bunu şirk. Mən səni dinləyirəm. Bidətdir bu. Bidətdir bu. Qardaş. Bidətdir də qardaş. Mən səni dinləyirəm. Qardaş, bidətdir bu. Şirk olduğunu isbat. Alı bidətdir. Sən şirklə gəlməmsən? Qardaş, bu bidətdir də. Şirk olduğuna gəlmə. Bunu şirksən, hay qardaş, bu bidətdir. Mən sənə sual verirəm. Sənə görə şirk nə olan şeydir? Qardaş, sən şirk olduğuna gəlməmsən? Yoxsa bidət olduğuna gəlməmsən? Qardaş, şirk nə olan şeydir? Ayrəşad, canlı insan. Sən bura şəfaət məsələsini nə isbat eləməyəcəksən? Şirk. Məni bura çağırıblar. Şirk. İspat eləməyəcəksən. Mən də sənə, mən də özümə istəyirəm ki, indi sənə görə şirkin tərifi mən nədir ki, sən bunu şirk saymırsan? Mən deyirsən, istilahını qoy. Mən də gəlmişəm ki, eyni sözü mən də sənə deyirəm. Ay qardaş, istilahını qoy. Eyni sözü mən də sənə deyirəm. Mən gəlmişəm ki, bura. Mən gəlmişəm ki, bura. Yox, eyni sözü mən də sənə deyirəm. Mən gəlmişəm ki, bura. Bunu bidət olmağa məsubut eləyəsən. Mən sükut eləyirəm. Sakit oturmuşam. Hə. Buyur, istilahını qoy. Qardaş, nə istilahı? Şirkin istilahını qoy. Sən qoy mənə. Mən niyə qoymalıyam? Niyə? Mən şirk iddia edirəm. Bilmirsən, ona görə. İddia eləmirsən, hə? Eləmirsən. Onun üçün sən şirk tərifini bilmirsən. Ona görə. İddianı sən qoymusan, qoy ortaya, buyur. Qardaş, şirkin tərifini. Tərifini qoy. Şirkin tərifini. Bilmirsən, öyrədim. Qoy. Bilmirsən, öyrədim. Şirkin tərifini qoy. Bilmirsən, öyrədim sənə. Bu hər rif rif tənqidə çeşmir, rahat. Allahdan qorx. Bu tənqiddir. Subhanallah. Bu tənqiddir. Şirkin tərifini qoy. Bilmirsən, hı, öyrədim sənə. Ey bir də öyrənməyə qardaş. Qardaş, şirkin tərifini qoy. Niyə uzadırsan heç kişi? Deyə bilmirəm də qardaş. Qardaş, bildin bilmədin nə dəxli var? Öyrədirəm də sənə qardaş. Bildin bilmədin nə dəxli var? Bilirsən sən, var mı açıq fərqi? Qoy istilahı. Var mı açıq fərqi? Mən gəlmişəm səni dinləməyə. Yox, var mı açıq fərqi? Arkadaş, mən gəlmişəm səni dinləməyə. Sən şirklə gəlmişsən. İstilahını qoy, üzərində terminlər o, binalə, buyur. Eşit də, mən sənə deyirəm ki, bir də sakit ol. Şirkin tərifi mən söylə. Bilmirsən sən. Mən söyləmədim. Sən söyləm, sən söyləm. Nə idiyə eləyirəm, qardaş? Mən idiyə eləmirəm şirkdir. Yox, spora şirkdir. Mən eləmirəm idiyə, yox. Mən eləyəcəm sənə bunu. Eşit də, mən sənə gəlmişəm ki, öyrənəm şirk nə olan şeydir. Sən başdan durub bura. Bəli, sən ümumiyyətlə sən şirk nəyi sayırsan həyatda? Ay bir daha, sən mənə alma çağırmısan ha bura? Hə qardaş, hə? Səhv belli idi, mən kiməm? Yox, mən bilmək istəyirəm ki. Qardaş, sən buna qardaş, dinləyirəm sən. Mənim haqqım var, sən sual verəyəm. Mənim haqqım var, sən sual verəyəm. Mən bura nəsə ispat eləməyə gəlməmişəm. Qardaş, mənim haqqım. Mən bura səni dinləməyəcəm. Mənim haqqım var, sənə sual verim. Ay qardaş, subhanallah, qulaq as. Başmaq istəmirəm. Mən səni dinləməyə gəlmişəm. Hədi, dinləyirəm. Hədi, sual verirəm. Sən atvet nə istəyirsən? Cavab istəyirəm səndən. Allahu akbar. Hə, sual verirəm, cavab istəyirəm də qardaş. Hə. Sual verirəm sənə. Sənə görə aləmdə şirk necə olur? Sual verirəm sənə. Mənə görə şirk necə olur? Ha. Biz bu onu salaq. Onu soruşuram, məqsə qardaş. Elə mi qardaş idi? Sən neyisən mən şirk necə? Necə neyin demək qardaş? Sən özünün terminini qoy. Qardaş, mən gəlmişəm ki. Sənə görə. Ay qardaş, ay Fərhad qardaş. Mən səndən öyrənmək istəyirəm ki, sənə görə şirk nə olan şeydir? Sən mənə neyisən? Sən öz o doğru yönünü. Doğru bildiyor musun sen? Bir de saydım kardeş. Kardeş doğru bildiyor hocam sen. Biz de bir daha. Bir de bir de saydım. Bir de ben sen o. O kadardı. Şimdi ben öyle gelmek istedim ki. Sen şirk ne? Değilse ümumiyetle. Onda sonra diyeyim ben. Veya deysen şirk ne diyeysen bir dakika sen hansız aynen. Kardeş buna inan, bir dəfə inan. Niyə? Elə də, bir də söyləm də qardaş. Çünki nə aram? Axı, bir də söyləm mən. Çünki mal da deyiklər şey, bu şirkə gələr. Hələ, mən indi özüm gəlmişəm, deyirəm bir dəfdir. Sənin söhbətə də qulaq asın, qardaş. İndi hal-hazırdır. İndi hal-hazırdır. Mən şirki mənasına öyrənmək istəyirəm səndən. Qardaş, İndi hal-hazırda kompüterdə da sənin söhbətin var. Qardaş. İstəyirsən açın qoyum. Sən bunu şirk deyil. Qardaş, deyəndə bir deyil. Buyur, dinləyirəm səni. Sən söhbət eləmək istəmirsənsə. Qardaş. Sağ gedək. Mən söhbət eləmək istəyirəm. Mən bir də söyləyirəm bunu, qardaş. Sən nə demək istəyirəm ki, sənə görə şiş nə olan şeydir? Sənin hansı söz ayına bunu? Döşük deyil. Sənin sözün hansı söz ayına? Sən cavab vermək istəmirsən suala? Qardaş, sənin hansı söz ayına? Hə, yox. İstəmirsən, dur açıq gedək. Hansı söz ayına mən? Qardaş, mən sənə sual verirəm də. Münaqişədə sual vermək haqqım var. Var da qardaş. Sual verirəm. Qardaş. Cavab istəyirəm, qardaş. Qardaş.
Eləmirsənsə uzatmayaq. Axı. Vermirsənsə cavab. Bir dənə. Yox, vermirəm. Mən eləmirəm axı. Axı qardaş sən necəsən də? Axı mən eləmirəm, mən sənə söhbət. Sizlə itdim. Onun üçün ki. Axı mən bir də sayıram bunu. Mən sayıram axı. Uzun ortasında birdən problem çıxdı. Sən ona sual verdin və o sonra onda söhbət eləməyəcəksə sual çıxsa orada. Yox, bu söhbət yox. Söhbət çəkmir. Yox, bu söhbətin İlləti cavab verdim. Cavab verdim qardaş. Bu söhbətin illəti nədir? İllət nə deməkdir qardaş? Biz bura şirkin tərif. Qardaş, illət nə deməkdir illət? Qardaş, bunu illət deyirsə nə deməkdir illət? Subhanallah, səbəbi nədir? Yaxşı. Hə, səbəb Azərbaycan danışdı qardaş. Azərbaycan da danış. Səbəb nədir? Hə, səbəb cavab verdim. Subhanallah. Qardaş, sən cavab ver mən sualıma. Sən mənim səbəbin şey söyləyim sənə. Sən mənim cavabım var. Sən mənim cavabım var. Versin də qardaşlar. Hayır, də qardaş. Sual vermişəm. Cavab istəyir. Qardaş, nə istəyir? Mən sənə gəlmişəm ki, təşəkkür yox. Bir dənə sual verəm sənə. Biz şirk nədir? Soruşuram da indi, soruşuram. Soruşuram da indi. Niyə görə soruşursan? Mən şirk iddia eləmirəm. Ay qardaş, mən də eləmirəm də şirk iddia. Bir də sayıram. Mən nəyinə gəlmişəm? Gəlmişəm ki, hədəfim var. Hədəfin var ki, sən, sənə görə şiş nə ola şeydir ki, sən bunu şiş saymırsan? Mən səni dinləyirəm. Hədə soruşuram. Bir tərifin qoyur. Qardaş, mücəni bir dənə sual verməyə olmaz. Allah, vakıfa, bir dənə sual verməyə olmaz sənə. Mən səni dinləyirəm. Qardaş, nə dinləyirsən? Əxi, bir dənə sual cavab var. Əxi, cavab vermirsə, vallahi mən danışmayacağım onunla. Çünki o bilmir onunla, şimdi nə istəyirəm onunla, ona görə. Şirkin əxi, sən, şirkin tərifini, tərifisən bura, sənə görə şirk nə olan şeydir? Şirkin tərifini qoy başlayaq. Bilmirsənsə, ya Allah qardaş, aydındır? Şirkin tərifini qoy başlayaq. Bu nə söhbətdir yala? Sual verirəm sənə, birinci sualımdır. Mənim nəsə əhəmiyyətim var? Var da mənim üçün, qardaş. Yaxşı, əhəmiyyət varsa oxuyayım mı sənə? Oxumay, məndən özündən danış, qardaş. İstinadı ilə qaynaq. İstinad yox, mənə danış görüm, şirk sənə görə nə olan şeydir, ümumiyyətlə. Ha danış ha. Bismillah. Yavaş yavaş danışın. Çox danışsın. Əla bunu istəyirəm məndə. Şiş nə olan şeydir? Başa bir də bunu istəyirəm də qardaş. Oxu oradan da oxu. İmam Ən-Nəvevi rahimehullah deyir şirki oxu qardaş. Qolasto. Başqa şey istəmirəm mən. İstilahını oxuyuram, tərifini. Axı şirki oxu mənə. Küfür bir mənada işlənilir. O da Allahu Teala küfür etməkdir. Aralarında qolas. Aralarında təfriq edilir ki, şirk Allahu Teala'nın etiraf etdiklərini etiraf etdikləri halda bütə və məxluqların birini ibadət etməyə xasdır. Yəni, bütlərə və qeyrilərini ibadət etməkdir. Büt. Qureyşin kafirləri kimi. Mən bildim ki, sən hara aparırsan, sən üçün cavabı verdin, buyur. Verdin? Bəli. Xüsusən... Deyə. Davam edə. İmam Ən-Nəvevidən şirkin tərifini gətirdim. Mənə şey Quran sünnədən gətir. Quran sünnədən gətirmə dəlil. Qardaş, İmam Ən-Nəvevini qəbul edirsən? Yox. Elə mi? Əşari də. Məncə ki, qəbul edir. Elə mi? Durunca qaç. Əşarlar sən müsəlman görmürsən, hələ. Görəm, qardaş. Bu məsələdə aşk edir. Sağa görə İmam Ən-Nəvevinin sözü. Yaxşı. Bax, qardaş. Bax. İmam Nəvevi, rahimahullah, deyir ki, Allah ərşə istifa eləməyib. Qardaş. Deyirsən? Hə, yox. Qardaş, sürət eləyirsən qardaş? Siz bura? Sürət eləyirsən ona? Sürət eləyirsən? Biz bura şəfaət. İmam Nəvevi rahimehullah deyir ki, Allahın əli yoxdur. Sürət eləyirsən ona? Sürət eləyirsən, eləmir axı. Eləmirsən. Biz bura şəfaətə gəlmişik. Əşarilik. Sən hüccətdir. Hüccətdir. Qardaş, başqasını oxu. Fırlatma qardaş. Elə onu istəyirəm mən. Qardaş, İmam Nəvevi sadəcə hüccətdir. İbn Kəsirin sözünü oxuyur. Bunu sözdür. Sadəcə hüccətdir qardaş. İmam Nəvevi sənə hüccətdir. Mən necə deyil, mən yox qardaş, istəmirəm mən, sən ki, yoxdursan qardaş. Başqasını şey yaxın. Əxican, bax, mən, bax, qardaş. Ay kişi, nə, fırladırsan, şirk olduğunu ispat eləmə. Bax, qardaş. Şirk olduğunu ispat elə. Əxi, bax, qardaş. O mənə soruşdu ki, İmam nə var, hüccəti dedim, yox. Dedim, yox, da qardaş, İmam nə var, rahim Allah. Yox, yaxşı, yox, oynamışsan, qardaş. Mən şirkin tərifini bilirəm. İmam nə var, məndən soruşdu, hüccəti dedim, yox. Ondan soruşuram. Spekulyas edəm, heç ki. Qardaş, ev sahibisən, sən qonaq ol, biraz rəftar ol. Spekulyas edəm, heç ki. Eşit, qardaş, eşit. Dəlilli olacaq. Eşit, bir ədəbli ol, qardaş. Şirkin, subxan... Sən məni tanımırsan, belə danışma, qardaş, ədəbli ol. Mən İmam Nəvevini hüccə saymıram. İmam Nəvevi əşar edir. Saymıram hüccə, saymıram hüccə. Qoymadıq, qardaş. Qoymamışıq. Qoylaq qonduraqa. Sən sayıcı hüccət onu. Sən sayıcı hüccət onu. Mən saymıram. Mənim üçün dəlildir onun sözü. Dəlildir? Allahın əli var. Ə, subhanallah. Allahın əli var, qardaş. Şirk məsələsindən söhbət çəkir. Şirk, bu qor, bax.
İmam nə var deyir ki, yoxdur. Hə, nə dəxli var Subxan? Dəxli budur sənin üçün. Bütün o. Açıb gəlir. Açıb gəlir. Açıb gəlir. Açıb gəlir. Açıb gəlir. Sən bana, sən bana şirk olduğunu ispat edin. Açıb gəlir bən. Fırlatma ya kişi. Açıb gəlir bən. Buna bak, açıb gəlir. Allah'tan qorxa kişi. Allah'ın sağ olsun, qarışmasın. Əxi, elementar şeydir bak, elementar şeydir. Sənin müştehiddir, müştehiddir, müştehiddir. Sənin söhbətə qulaq atmışdın. Elementar şeydir ya, Allah bak. Bu səviyyədə olduğu bilmirsən. Eşit qardaş, elementar şeydir. Şəhərin şirk olduğunu ispat edin. Əxəzab hiss olunur, ey. Əxəzab hiss olunur, əxəzab hiss olunur. Sən, imam, nə var bir müştehid sayırsan, müştehid? Bəli, sayıram. Sayırsan, Allahın əli var. Qardaş, aşıb gəliyib. İmam ənnəvəvin aşıb gəliyib. Aşıb gəliyib. Söhbət getdi. Allahın əlli olmamasında, Allahın əlli olmamasında aşıb gəliyib. Sən bura şəfaətin. Xəzab səlləm, elhamdülillah. Aşıb gəliyib. Sən bura şəfaətin. Orda nə iş var? Hə də mən də ona görə istəyirəm. Şirkə gəlmişəm. Şirk içində şirk, bu da şirkdir qardaş. Allahın əlli ispat eləmir. Müşrikdir qardaş. Qardaş şirkin. Hə, müşrikdir. İmam ənnəvəvin müşrikdir. Eşit də qardaş. Sən sözünə görə. Sən dedin ki, İmam ənnəvəvi deyir ki, əli yoxdur, elə. Sonra da deyirsən ki, Allahın əli inkar edən müşrikdir. Qardaş, sən gör, baxın bu adam İmam Nəvəvini təkfir elədi. Qulaq asdı bir deyir. Asmayacaq qardaş. Ona kimin ona görə asmayacaq o qulaq. Şəfaətin şirk olduğunu ispat eləmə. Şəfaət edirəm də qardaş. Buyur dinləyirəm. Mən sənə soruşuram ki, mən bunu şirk saymıram, bidət sayıram. Mənə gəlmisən. Sənə görə şirk nə ola şeydir? Mənə gəlmisən bura. Öyrənmək üçün sən bidət çürürsənsə. Qardaş, sual verib vermə, mən bir imkan verim. Atəf verim. Yaxşı qardaş, belə deyək. Cavab verirəm sənə. Allah sağ olsun. Cavab verirəm. Hədə cavab verirəm. Mən burada sual verməmsən mənə. Bakıdan gəlmişəm ki bura. Və kimsə yox qardaş, mən sual vermə qardaş. Bir də sual vermirsən, atəf verirəm sənə. Cavab. Cavab qardaş. Bir başında. Bakı qardaş, o sual saxla. Cavab verirəm sənə. Bakıdan gəlmişəm ki sənin sənə görə şirk nə olan şeydir? Onu öyrənim. Bəli, nəysə mən sənin üçün dəlilə. Bilmir də, çıxa gedə öyrədim sənə mən. Mən sənin üçün dəlilə. Ay qardaş, imam... Sən sayırsan, imam... Hə, babini, müştəyət sayırsan, alim. Aman bu işdə... Danışma onda, onu danışma qardaş. Sən danışma onda. Sən şəfaətin şirk olduğunu söhbət edincə qədər... Bakıdan gəlmişəm... O məsələyə başlayınca qədər... Eşit, mən də, mən də vallahi... Başqa mövzə geçməyəcəm. Sənə görə şirk nə olan şeydir? Sən Abdülcəbbar tanıyırsan? Mən tanımıram qardaş. Mən heç kim tanımıram qardaş. Tanımaq istəyirəm. Mən səni yox qardaş. Mən prosta bilmək istəyirəm ki, bu insana görə şirk nə olan şeydir? Sən yox, bir sual. Sənlə söhbət edirəm. Mən qardaş. Sən gəlmirsənsə, gəlmişəm bunu ödəməyə. Sən gəlmirsən ispat eləməyə. Allah haqqı bax, qardaş gəlmişəm bunu ödəməyə. Sən şirk terminini ödəməyə yox. Sən şəfaətin şirk olduğunu başa salmaq. Hədəfim var mənim ona görə. Hədəfim var mənim. Buyur hədəfə doğrulacaq. Cavab verim. Mənim sualım... cavabından, sənin hədəfin mənim cavabımdan asılıdır, öyle. Əxi, ev yəssin də sən qardaş, and içmişəm, vallahi, nə qədər ki şirkin tərifini mənə deməyəcək, mən bu söhbəti eləməyəcəm, əxi. Mən deyə söyləyəm, sən deyəcəksən. Onda gedək qardaş, yaxşı. Sən demə. Orada qardaş, sənəm aleyküm qardaş. Sən oxun ispatlı. Fiso qardaş, fiso. Sən qardaş, şirkin terminini yox. Şirkin terminini yox. Fiso da qardaş. Bax qardaş, bax qardaş, bax, Allah razı olsun. Hamımız ağıl sahibiyyə də qardaş. Niyə burada hislənirik ki? Elementar sual verirəm mən. Sənə görə şirk nə olan şeydir? Bax sənə görə sual verirəm sənə mən. O cavab versin indi. O cavab ay sağol. O cavab versin indi. Bəli, şu. Niyə heç də çıxırsan gözündən? Hə, şu. Şu. Bunu mən ona soruşuram. Hə, indi mən ona soruşuram. Düşün nə qardaş? Bilmir, sən bilmir. Məsəl üçün şirk olur. Yox, yox. Bilmir, danışmasın qardaş. Mən məsələn bir dörd dənə bu hadisinə də alimlərlə baxmışam. Məsələn, İbn Deymiyə rahmetullah bir dəfə deyildi. Amma yaxın. Sənə söhbət eləyim mən. Yoxdur, indi söhbət eləyirəm. Yox, kimiz eləyək? O bir dəqiqə qardaş. Hə. Hə, buyur qardaş, buyur, buyur, buyur. Yəni bizim mövzumuz bu qardaş. Bu söhbət olubdu ki, bu qardaş. Aha. Aha. Qardaşlar deyir ki, şirkdir. Hə. Biz də deyirik yox, ay qardaş, bir dəqiqə deyirlər, şirk deyən yoxdur. Mən də gəl. Aha, sor. Hə, buyur, buyur. Onun üstündə elə ixtilaflar çıxdı ki, vaxt ortam məşə bir-birimizlə gözümüz yoxsa. Bəli, bəli. Bəli. Allahın evində yana bu problem o. Bəli, bəli. Mən də ona görə yəni mən başımı sallayıb yəni məndə elim yoxdur, nə boyda savad yoxdur. Yəni mən iman eləmişəm ki, aləmlərin Rəbb Allahdır. Həm də olsun Allahın. Hamımız buna aidət eləməli, buna qulluq eləməli. Bəli, bəli. İndi o saat bir dəqiqə ola bilər. Yəni bununla ixtilaf düşürdü. Düyən mənim də söhbət oldu. Bəli. Mənim də elə bir yol ilə gəlməyə lazım ki, sabahlam gəlir, söhbət olacaq. Bəli, bəli. Ay bizə. Biz də bura gəlmiş o ayaqdır. Bəli. Ki bu iş bidətdir yoxsa şirk? Bəli. Mən də bir müsafir kimi gəlmişəm orada məni çağırır. Bəlkə Fərhad qardaşa söhbət eləmək lazımdır. O şəfaəti şirk saymır. Mən də özümdə maraq oyandı ki, bəs Fərhad qardaşa görə ümumiyyətlə şirk nə olan şeydir ki? Soruşuram da bununla, qardaş.
Adı sualdır. Cevap vermirsənsə, vallahi mən danışmayacağam. Ver danışım. Gir kompüterə. Poisk ver. Şirkin tərifini qardaş. Sənə görə şirk nə olan şeydir? Mənə cevap ver, mən danışıram səndən qardaş. Qardaş, şirki sənə görə şirk nə olan şeydir? Sən onu istəyirəm. Qardaş, şirkin tərifi nə incəlik var burada? İmam Nəvəvidən sağ tərif. Mən də sənə deyirəm ki, eşit qardaş, eşit İmam Nəvəvi gətirdi qardaş. Mən də sənə deyirəm ki, sənə görə İmam Nəvəvi müştəhiddir, bütün sözlərini alırsan onu sən, hə yox. Alim sayırsan onu sən. Bundan gəl söhbət. Qardaş, bir dənə indi. Buyur qardaş. Axı, indi kəsir yox. İmam Nəvəvi, zah. Kəsir yox, heç kim yox. Dəli Quran sünnədə şirk nə olan şeydir? O istəyirəm səndən, elementar şey istəyirəm. Alimlər Quran və sünnədə səndən məndən daha yaxşı başa düşdülər. Hə, yəni sən... Mənim üçün... Hə, yəni sən şirkin tərifini Quran və sünnə əsasən bilmirsən, hə yox. Şirkin tərifini alimlər mənə necə başa salıblarsa, sən imam qardaş açıqlaması ilə mən o cür başa düşürəm. Yəni ki, bilmirsən. Alimlər şirkin necə başa salıblarsa, mən o cür başa düşürəm. Bilmirsən, öyrədim nə qardaş? Bilmir, qardaş. Mənə görə belədir, sağ görə sən. Yaxşı. Bilmirəm, demir, dişim, dağıtım, dağıtım. Mənə görə belədir. Bilmir, qardaş. Hə? Akişi, mən sadə demirəm, bilmirəm. Mənə görə şirkin tərifi budur. Hansı? Gətirdiyim dəlillər. Mən də sənə... İstəyirsəm? Eşil, oxuma. 5-6 dəqiqə oxuya bilərim sənə? Oxuma. Əhl-i sünnət alimləri. Qardaş, yüzünü oxu. Dəli, bir dənə dəlil. Yüzlə oxumaqdansa, Quran sünnət. Mən sənə dəlil gətirməli deyil, amma sən mənə dəlil gətirməli. Sən şirkin tərifini mənə danışırsan, sən mənə dəlil gətirməlisən də, qardaş. Şirkin istilahı nədir? Buyur. Mən bu sual mən sənə vermişəm, ey qardaş. Mən niyə verməlisən? Çünki mən bilmək istəyirəm, sənə görə şirk nə olan şeydir? Yəni sənsən. Allah, mən bir də sayıram da qardaş. Ay sən dərsində deyirsən. İndi bir də sayıram mən. Hətta deyirsən ki. İndi bir də sayıram mən. Dəhşət yalan. İndi bir də sayıram mən. Hətta deyirsən ki. Bilmək istəyirəm şirk nə olan şeydir sənə görə? Hətta deyirsən ki, yer üzərində şirk yoxdursa. Qardaş, indi bir də sayıram. Hə, xoşa gəlmir. İndi bir də sayıram. Allahdan qorxu. Hədəfi var da qardaş. Hədəfi var da qardaş. Sən şirk deyim amma bu sualı deyil. Çəçilsən yoxsa qardaş. Bir də sual edir. Bir də Allahın qul səviyyəsini qul Allah səviyyəsini qaldır. Sən üçün çox şey amma sərf edir. Dedi ha mənim üçün tərif odur. O demək o deməkdir. Şok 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 şok. Şo eşitdim. Ya Allahı. Hə. Ya Allahı acizləşdirmək, qul səviyyəsinə düşürmək. Hə. Ya da qul Allah səviyyəsinə qaldırmaq. Misal üçün bu tərifi kim deyir səndən başqa? İstəyirsən oxuyayım. Yox. Dəlil qarsın. Şirkin tərifini özünə uydurursan sən qardaş. İbn Kəsir. Qardaş, Qurandan dəlil gətirmə. Şirk nə olan şeydir? İbn Kəsir. 1 Qardaş, Qurandan dəli gətir. Mən sələ təfsirçilərdən gətirirəm. İmam Bəğavi, Fəxrəddin Ər-Razi. Ər-Razi deyil, qardaş. Fəxrəddin Ər-Razi əlisin alimidir. Deyilir. Soruşuram sənə. Sıxı mən buna sual verir. O məndən soruşur, qardaş. Əhl-i sünnətdir. Mən səndən soruşuram. Mənə görə əhl-i sünnətdir. Sənə görə əhl-i sünnətdir. Şo. İndi şirkin tərifi mə danış, qardaş. Şirkin tərifi. Quran sünnədə nə? Mən alim istəmirəm, qardaş. Ay kişi, gətir, yaxşı. Mən səhvimi gətir, ha. Şirkin tərifini gətir. Bilmirsən. Buyur. Gətir. Bilmirsən. Şirkin tərifin. Öyrədim. Mən əgər sən İbn Kəsiri qəbulləmirsənsə, qardaş. Əhl-i sünnət və cəmaat alimlərini qəbulləmirsənsə, qardaş. O sənin problemindir. Qardaş. Mən o sənin problemindir. Əxi. Əgər sən İbn Kəsirin qabağına qoyursansa, bu sənin problemindir. O mənim problemimdir, əlbəttə, bəli, öz problemimdir. Daha, mən səndən, sənə görə nədir şirk? Buyur, qoy qardaş şirk. Bax, bir insan, bax, sən gəlmirsən şirk. Məmmədov Əli, bax, Məmmədov Əli. Şəxsdir də qardaş, gedir şirk eləməyə. Neynəsin ki, şirk eləsin o? Neynəməlidir? Bax, bunu öyrəmək istəyirəm səndən mən. Misal da, misal. Qardaş, gəlmirsən, sən çəkinmirsən də söhbət. Buyur, yaxşı. Yaxşı. Yaxşı qardaş. Bilmir qardaş. Öyrədirəm qardaş. Eşit. Bilmir öyrədirəm. Yəni mən islah eləmək üçün gəlmişəm qardaş. İslah eləmək üçün gəlmişəm. Yəni mən belə oradan bura niyyət olub islah eləyim qardaş. İslah. Təvhidi müdafiə edirəm. Aydındır? Davam. Bir insan gedir. Deyir ki ölüyə kim olur olsun? Peyğəmbər sallallahu əleyhi və səlləm. Ən yaxın insan da Allah'a. Hə yox. Ən yaxın insandır. Deyir ki ona, ey Allahın Rəsulu, ey Allahın Rəsulu, mənə övlad ver. Şirkdir, şirk deyil. Şirkdir. Qoy, sənə soruşmam qardaş, tərəfdən soruşuram. Yaxşı, hə? Şirkdir. Şirkdir. Hə. Deməli, şirkin tərifini bildi qardaş. Hə də? Bildin də qardaş, elə mən adı şeydir. Səhərdən bir dənə bunu şey deyərdim, şurada.
Hə? Şirkdir. Böyüdür. Böyüdür. Mən səndən soruşuram. Ayda, sən məndən soruşsan. Subhanallah. Mən sənə sual verəm, axı. Allahın. Sual isə aydın olmadı. Evlat verməyə. Qardaş, sual isə aydın oldu. Bildin. Hə. Rasulullahın evlat verməyə ixtiyarı var. Məndən nə soruşdun? Mən sənə vermişəm sualı. Var. Eşit, bak. Zapsonlu. Bir insan gəlir, Peyğəmbər sallallahu aleyhi ve sellem qəbri yanına deyir, ya Rasulallah, mənə övlad ver. İslamdan çıxardan şirikdir, yoxsa kişi şirikdir. Hə, yox deyilən, qardaş, uzama mənim üçün burada şey eləmə. Dedi, yox. Hə, yox. İslamdan çıxardan şirikdir, yoxsa yox. Dedi, yox. Fikirləşir, qardaş, baxın, şahid olun. Allahım şahid ol. Fikirləşir eləm. Fikirləşmirsən, hər yoxdur. Mən bilirəm, sən haracaqsın. Cavab, Allahım şahid ol, fikirləşir. Allahım şahid ol, fikirləşir. Fikirləşirsən sən, subhanallah. Allahım şahid ol. Sən fikirləşirsən. Məhz, eşit. Taktör. Yok kardeş. 200 de gelip çiğdi kardeş. Elementar şeydi. Elementar. Ne diyeceksin ki? Çiğdi. Böyüktü. Bəli, böyüktü. Böyüdü. Bəli. Yaxşı. Mən geldim, sen dedim, ey Allah'ın Resulü. Aha. Hə. Sən Allah'dan istə ki, mən övlad versin. Aha. Bu böyüktü, şey yoksa yok. Doğru, böyük. İndi bununla ikincini fərqi məhviz ailə. Buyur. Bax, İsteyenler. bax, özür istedim. Birinci oldu Akbar, böyük. İkinci oldu Asgar. Hayır, Asgar demedin. Allah Akbar. Şişik dedin. Hı da şişik, Asgar ne kadar? Bilmiyorsan, Erebize. Böyük şişikti öyle. Kisi. Diyor, kardeş sen o şey. Diyor. Diyan bir dakika, kardeş, diyan bir dakika, diyan. Ben sağ. Sen o şey, Erebize şey. Öcemizden Erebize, bilirsen Erebize, kardeş. Erebize burada dahli yoktu, subhanallah. Mensup var, kardeş. Bilmirsən danışma səndən mən. Axı bilirsən ərəbcə? Bilirsən o qardaş. Şirkun əsxar nə deməkdir? Şirki əkbar. Qardaş, şirkun əsxar nə deməkdir? Ay kişi, subhanallah. Bax mən insanla danışıram, ey qardaş. Sən məsul. Böyük deyil, ortadır da gönlün. Sən mal. Ortadır. Sən mal dedin ki, sən mal dedin ki, bu birinci istəmək oldu, şey böyük oldu. Özünə istəmək. İkincisi nədir sağcıda? Aa, sən məndən nə istəyirsən? Ağa, mən sənə bir şey soruşuram. Ay qardaş, billahi aleyk, subhanallah, mən buna sual verirəm ki, birinci şirkdir, ikinci soruşuram. Bəlkə də ikinci də şirkdir. İkinci şirkdir, istə böyük olsun, istə şirk. Ortadır. Şirk deyil, şirkdir, baxış. Ümumiyyətlə deyil şirk. Yaxşı. Yaxşı. Bir kimsə, bir kimsə Rasulullahın qəbrinin başı, bir kimsə Rasulullahın qəbrinin başında şey. Ey Allahın elçisi, Allah qatında mənə dua elə. Sən Allahdan istə ki, mənə övlad versin. Bəli. Yəni, bir şey sayılmır. Nə əsxar, nə əqbar. Rasulullaha xitab eləyərək. Hədə xitab. Allah qatında mənə şəfaət et. Yəni, dua et. Hədə. Demək, bu nə? Nə əqbardır, nə əsxardır. Yəni, cacidir. Hədə, nə əkbar, nə əsxar, cahil. Deyil, qardaş. Qardaş, bildim də. Ay, qardaş, nə əkbardır, nə əsxar, nə cahildir də. Bunun xaricində. Allah, bunun xaricində nə qalırsa? Xarici neynisən, ay, qardaş? Xaric danışma. Nə əkbardır, nə əsxar, cahildir də. Xeyr. Nə xeyr? Şirkin xaricində təkcə cahil termini var. Ha? İzah elə onda. Yox. Nə var onda bəs? Nə var bəs? Sən mə izah elə. Haramdır? Bidət var. Yaxşı. Bidət var, haram var. Məkruh var. Məkruh, hansıdır? Qarma, səndən soruşuram. Üçündən biri hansıdır? Bak haram var lan, haram olsun lan, haram ver. İzah elə. Baxın kardeşler, bak, dikkat etsin, kulağı olsun. Ne şirk dedi, əkbardır, ne asxardır. İdir ki, hələ maxtarır ha. Ola bilsin ki, deyir ki, məkruhdur, haramdır, mübahdır. Ola, hələ maxtarır bu. Allah şahid ol, hələ maxtarır. Buna deyirlər təvəssül. Axtarmır? Axtarmır? Yaddaşında qalmır bəs. Qalmır? Danışmasın qoy kardeş. Yox, bir şey danışsın. Yaddaşda bir şey danışsın, axı. Sənin üçün, yəni mən siz danışın, mən səninlə danışıram qardaş. O üsul qaydı ilə gedən insan. Nə üsul qaydı? Nəcid ekoli ilə. Nəcid ekoli. Ay kardeş. Muhammed ibn Abdülvahhab bağlı. Yaxşı. Muhammed o üsul gətirən, gətirən insanlar. Bax bu adam Muhammed ibn Abdülvahhabı xəta əli sayır. Qardaş, oxuyayım. Nəcid alimləri oxuma, ey qardaş. Mən sonuna tamam deyirəm. Mən keçməyəcəm. Mən sağ. Keçmeyeceğim ben. Ben sana sorular. Keçmeyeceğim ben. Alimlerin görüşünü de. Keçmeyeceğim ben kardeş. Ben sana sorular. Neydi? O dedi ki ben araştırıyorum ya haramdır. Ehş günler açık. Ahi. Ehş. Olmak sen. Elhamdülillah. İftira atmayın. Ben sana dedim ki bu ya haramdır. Ahi. Ve bidattir. Yok. Demedim. Yok. Hayır yok. Şirk değil. Bak kardeş. Bak kardeş. Şirk değil. Böyle. Okuyayım. Yok. Okuma. Şirk deyil. Yox, sən bura. Bəs nədir? Onu sizə öyrənəm. Bəs nədir? Məkruhdur, haramdır. Dinlə, qardaş. Yəni ki,
Onu qeyd edeyim ki, bu indiyə kimi şey bilmir də onu. Mən bilirdim, subhanallah. Demə sıra onda. Allahu akbar. Demə sıra onda. Mən oradan sağ istinadı ilə oxuyuram. İstinad istəmirəm mən. İstinad istəmirəm mən, qardaş. İstəmirəm. Sən istəyəndə istəməsən də yazılır. Bilmirsən sən, bilmirsən sən, qardaş. Sən demə. Sən biləsən ki, sən biləsən ki, siz yox qardaş, siz belə bilirsən onda. Ha qardaş, mən bunu bilirəm. Bilmirsən. Bilmirsən. İndi dinlə. Birbaşa buradan oxuyuram. Eyibdir ki, o da var yox. Başqa şey. Qulaq as kişi. İndiyənə kimi bilmirdim. Mən internet alimiyəm. Subhanallah. Elementar şeydir. Elementar şeydir. Ondan sonra Nəbi ilə təvəssül. Qardaş. Nədir onun kimi? Fəqihlər. Nədir onun kimi, qardaş? Qulaq as. Xeyr. Fəqihlər. İstəmirəm mən, qardaş. Fəqihlər vəfatından sonra. Eşitdə, qardaş. Nə istəyirəm mən? Nəbi ilə. Üç dəfə şeydir. Sən məndən. Şirk əkbar deyilsə, əzxar deyilsə, bəs nədir? Orada oxuyursan. Bunun xaricində qalan. Nədir? Xaricində qalan. Başqa bir termindir. Bir dənə görüm o adını. Dinlə. Bir kəlmədir də, qardaş. Yox, oxusam oradan. Buradan biləcəm. Mən kiməm ki, nəsə söz deyim? Tabi olduğum alimlər oxuyuram. Qardaş, ayıb deyə qardaş, bu ayıbdır. Tabi olduğum alimlər oxuyuram. Bu ayıbdır. Bilməm, ay sadiq. Oxu. Fəqihlər. Oxu. Axırda mənə, dinlə görüm, nə olan şeydir o? Fəqihlər vəfatından sonra Nəbi ilə sallallahu aleyhi və səlləm. Hansı fəqihlər? Çatıcı təvəssül, səbir ol. Təvəssül eləmənin məşru olması haqqı ixtilaf etmişlər. Yəni, belə deyən kimsənin sözü haqqında Allahın, Nəbinin xatirinə, Nəbinin zatı üçün, Nəbinin haqqı üçün və yaxud da ey Allahın etsə, Allah qatırda məşru şəfaət et və s. bu kimi şeylərin üzərində üç görüşə bölünüblər. Birinci görüş, caiz olduğu, fəqihlərin çoxu, maliklər, şafilər, hənəfilərin son dönəm alimləri, Hənbəli məzhəbinin əsas görüşü, təvəssülün bu növünün caiz olduğu hökmündən gəlmişlər. Nəbi sallallahu aleyhi və səlləmin sağlığında və ya vəfatından sonra olması arasında fərq yoxdur. İkinci görüş, məkruh olduğu Ət-Tətərxaniyə də Əl-Munqata adlı kitabından belə nəql olunur ki, İmam Əbu Yusuf, İmam Əbu Hənifədən rəvayət etmişdir. Üzr istəyirəm. Xülasəni danış da qardaş. Mən vaxtım yoxdur qardaş. Xülasəni danış da qardaş. Axırıncı görüş, üçüncü görüş. Axır yox qardaş. Üçüncü görüş yox. Mən o alimə heç o alimə əlsin o cəma alimə saymır ha qardaş. Kimə nə? O şey atar işlətdi orada. Maliklər zaten əhli sünnədir. Fəqihlər ad işlətmədiniz. Hansı fəqihlər? Allah aləm. Maliki, Şafi, Hənəfi. Adam Maliki fəqih şeydir. Maliki şey fəqihindən Rafizi də var. Sufi də var. Allah bilir hansıdır. Allah bilir. Hənbəli. Hənbəli. Hənbəli məktəbindən. Hənbəli Rafizi də var. Sufi də var. Əşari də var. Hansıdır? İbn Teymiyyə tələbəsindən sağ ol görürəm. Bu nədir? Gəl onu elə, gəl onu elə. Qardaş, elə. İbn Teymiyyə tələbəsindən oxuyuram. Qardaş, sağ ol. Sən özün hiss eləmirsən qardaş. Hiss eləmirsən subhanallah. Hiss eləmirsən. Şamsuddin İbn Mufti. Qaçırsan söhbətə. Hiss eləmirsən? Vallahi və billahi söhbətdən sonra Allah cəzasını. And içməyə qardaş. Allah cəzasını. Fəqih məni işlətmir. Bir-bir oxuyum. Fəqihlər rafizisi də var. Rafizi fəqih var. Bir-bir oxuyum. Əhl-i sünnətin fəqihləri. Əhl-i sünnət adını işlət, qardaş. İmam Nəvəvi. İmam Qurtubi. Aha. İmam Əbu Hənifə. Aha. Oxu. Nə deyiblər? Aha. Hənbəli şeyxlərindən, İbn Teymiyyənin əshabından, Şəmsüddin İbn Müfli. Nəticədən oxu da, qardaş. Mən orada öz görüşünü bildirdikdən sonra Əhl-i sünnətin imamlarından olan İmam Əhmədin bu xüsusda görüşünü bildirir. Maləcər bu. Hansı xüsus? Hansı xüsus? Qulaq asın. Öz özünü danışır. Sən mənim danışır. Qardaş. Sən öz özünü danışıb rahatlaşma. Oxuyursan. Rahatlaşma. Mən razılaşmıram sənə. Rahatlaşma. Razılaşsan da razılaşmasan da bu Əhl-i sünnətin görüşüdür. Bunu danışır da, qardaş. Sən cahilsən, ne qardaş? Qulaq as, qulaq as. O təyini ne qardaş? O keçir. O keçir. Qulaq as, o bir dinə oxuyur qardaş. Sən dedin ki, sən dedin ki, kişi şiqdir. Sən dedin ki, bu böyük şiqdir yoxsa kişi şiqdir. Mən dedim ki, ikisi də öyle, heç biri də öyle. Bunun xaricində qalan bir şeydir. İndi dinlə. Xaricində qalan şey deyəmədin, oxu. Oxu. Sən buradan bir nəticə çıxartmamısan, sən mənə sağ sözü. Orada üç dərəyə var, qardaş. Orada üç dərəyə var. Yəni şirk də öyle, düzdür. Nəticə səndən soruşuram. Səndən soruşuram. Səndən soruşuram. Mən sadəcə cavabımı verdim. Və hansıdır? Alimlərin sözünü. Şirk deyil. Bəs nədir də? Bunun xaricində qalan istənilən bir görüşdür. Yəni şirk deyil. Yəni şirk olmaz. Yəni deyə. Yəni caiz ola bilər. Qardaş, yəni bunun bu məsələdir. Şirk xaricində başqa bir hökm var. Qardaş, hədə, hədə qardaş. Yəni görürəm bu tamam eləmir. Salih qoymursan da. Qoymur ha qardaş. Onun çünki deyir ki, şirk olmaz. Cavab qoyan öz görüşü. Biz öz görüşü. Nə görüşü başmışam qardaş. Qulaq as, qulaq as. Sən qardaşsan. Qardaş, yəni bir dəqiqə. Qardaş deyir ki, bir dəqiqə sağ. Böyük şirklə kiçik şirkin xaricində qalandır. Qardaş, nədir? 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 Bu məsələ şirk deyil, mən bunu deyirəm.
Bəs nədir? Bu məsələ şirk deyil. Bəs nədir, qardaş? Əhl-i sünnətin qatına baxaq görə əhl-i sünnət dedikdir. Baxmısan indiyənə kimi? Baxmısan indiyənə kimi? Qardaş, istəmirəm mən, qardaş, mən vaxtım olsun sən. Sən üçün vaxtın yoxdur. Yaxşı, sual verirəm. Yaxşı, verirəm sual. Verirəm sual sənə. Verirəm sual. Yox, verirəm sual. Sənin qardaşın onlar. Yox, yox. Sənin qarışmasa orada İnsanda təbəssül caizdir. İbn Müflih deyir, Şamsuddin. Müstəhəb olduğu da... O kimdir, o kimdir, o kimdir, yan bir deyik, o kimdir. Salih ölü diri. Deyən. İmam Əhməd. Deyən qardaş, yan da qardaş, o kimdir, qardaş, yan bir deyik. O kimdir? Axıra çatım sonra. İbn Müflih kimdir? Axıra çatım. Alimin üzərində nəyə deyənirsən sən bana? Maraqlıdır mənə. İbn Teymiyyə tələbəsi, İbn Teymiyyə salih. Kimdir, sən deyirsən? Kim deyir onu? Soruşuram da qardaş, səndən başqa kim deyib onu? Siyahı ver mənə şeyi. Şəmsüddin İbn Müflih adında bir tək fizis tanımırsan? Tanıyıram, mən istəyirsən, mən öyrətmə onu, qardaş. Araşdırmaq sənin boynadır. Sən onda mən, hələ ki, ola bilək sən mən Allahdasan, hə? Hələ qardaş, mən inanmıram. And olsun Kəbən, Rəbbim, oturursun. Vallahi, billahi, talqa. Deyəm, sən şey qısam şagirdidir. Deyəm ki, subut elə mənə, mən inanım, etibar olun mən. İnanmıram, yox. Vallahi, billahi, talqa. Get, araşdır. Oturursa, deyəndə məlumat verir. Çalım üzərində dayansan, neysən? Məsələdən uzaqlaşırsan, qardaş. Axı, qalmaq İbn Müflih kimdir? Mən İmam Əhməd Mərvəziyə yazdı. Keç itəliyir, qardaş, sən itəliyirsən belə. Keçirsən üstündə. Sən hədəfin odur ki, oxuyasın onun hamısını. Qoymur, heç kişi. Sən qoyursan danışma, yoxsa duraqçıya yox. Nəyi danışırsan? Qardaş, qoyursan danışma. Kimin sözünü? Əhl-i sünnət. Adı, alimin adı. Alimə malişlər, həmbəl. Yox, yox, İbn Müflih. Soruşuram, o kimdir? Soruşuram, o kimdir? Soruşuram, o kimdir? Alınma, yaxşı yol, qardaş. Başqa bir isimlə qardaş. Başqa bir isimlə qardaş. Başqa bir isimlə qardaş. Başqa bir isimlə qardaş. Gəl, gəlməyəcək. Ədəbli ərsan. Gəlməyəcək, qardaş, gəlməyəcək. Sən zahirsən, qardaş. Sən onun nəticəsini bilirsən də, hə? Bilmir də, qardaş. Deyirsən ki, İbn Müflih deyir, Şeyxul İslamın şagirdidir. Sən dinləmirsən mənə. Dinləmək istəmirəm, mən tanımadığım adamı. Sən mənə ispat edir ki, alimdir. Qardaş, İmam Malik sad deyir, İmam Malikdən gətirir, aha da olsun. Gətirsin onu, deyim, tanıyıram. Ha, belə bir ki, İmam Şafidən sad bəs eləyir. Bəs eləmi? Şirki mənə danış. Şirki danış mənə. Bəs eləsə də eləməsin. Mən Allah, mən Allahdan elçisi sözü şey. Ay kişi, sən alimlərin sözü çəkərdin. Yox, Quran sünnədir, yox, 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 xeyr, qardaş. Məndə Quran sünnədir, qardaş, məndə alim yox. Məndə Quran sünnədir, qardaş. Alimləri... Keçmir mənə, qardaş, keçmir mənə. Alimlərin bu xüsusda... Quran sünnə, Quran sünnə. Alimlər... Quran sünnə. Sən dəlil gətirəsən. Quran sünnə. Sən dəlil gətirməzsən, qardaş. Yox, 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 sən bildin işi, alın mesafə. Sən məndə eləyə bilirsin, qardaş. Sən məndə eləyə bilirsin, əxi. Qardaş, özü müştəyiddə alimlərə baş vurmur, özündən görür. Mən müştəyiddərin görüşəcək dedim, sən qalışacaqsın. Sən şirkə gəlmişsin, əxi. Məşi. Bunu ispat edə bilməz, fizik edib. Sənə sual verəcək. Bir dəsə, mübahisənin ən mühüm zəfəri nədir? Sənə nədir? Bir də mən danışmışım. Solun vermir, pisu. Mən mübahisənin nədir? Mübahisə odur ki, burada anlaşılmayan bir şey olur, bir-birini başa düşmürlər. Mübahisə nədən yerə, hər şey əli olsun, nəyə oturursun burada? Yani səbəb var da, burada səbəb var. Sağ ol, bəli. Sənə qardaş sual verəcək, sən cavab alınacaq, sən öz sualını yoxdur cavablar. Bəli, bəli, bəli. Razı sən qardaş. Qardaş, eşit edin. Sonunda sualım olmasa buyur. Nə ki? Hələ, birinci sualım var mənim, ilk sualım. Hələ, birinci sualım var. Qardaş, bir dənə hal olaq, bir dənə, bir dənə hal. Rəşad. Buyur, buyur. Fərad. Bak, mən bir dənə sualım. Bu kimindir? O qardaş, bir dənə. O mübahisə yəni. Heç kimdə burada heç kimdə olur, müdahaləməyəcəm. Sən mənə dedin ki, usul, qayda, uyğun, söhbət olur. Qardaş, olmasa, mən eləməyəcəm, qardaş. Mən ola, o cür olsun. Mənə sualıma cavab vermək istəyirsə, qardaş. Axı, bir dəqiqə. Mən deyim də, düzdür. Bəli, bəli, dinə. Bir dəqiqə dənəsi mübarisə. Bu məsələyə əhl-i sünnət qatından baxar. Hələ bu itəliyir sənə söhbəti, qardaş. Mən bilirəm, qardaş. Birinci bab. Elə olur, ala bu sənə danışır. Qardaş, mübahisə... Mən bir dənə sual istəyirəm ona, şu, açıq etkirsin mənə, heç istəyirəm. Qardaş, saç durun, sual cavabını versən, o sözə sual verir. İki babdan. Qardaş, işdir. Bak, görə deyir, bir dənə hal ola bilər.
Eşit kardeş. Ne demek? Eşit sefer al. Kardeş. Ama ben nihtalı sohbetim var. Eşit kardeş. Bu şirke calitti. Eşit kardeş. Buyur dinleyelim sana. Eşit kardeş. Sen ben sol bir de sol verin bir bize eşit. Benim sol verin. Ferhat. Burada ben bir tane danışayım sonra danışarsınız. Beşer bir deyik gözleyin. Bak kulak olsun bir deyik ha. Bak bir tane hoş demiş. Allah rızası için. Bak öyle diyorum. Senin ne solun var? Ver kardeşe. Kardeşin ne solu? Bir kardeşin ne solu? Kardeşin ne solu? Sözle. Eşit gördün. Elime istemiyor kardeş. Sol. Bu Celik Fisar. Bu Celik Fisar. Ben şirk sayıram kardeş. Bir de sayıram bunu. Ben yeterli sana bu. Demişsem ki senin alemde şirkler olur gene. Bizim zaten şirkimizde ayrılıyor. Sen de şirk söylüyorsun ben de. Yok. Yok var. Hedef var. Sen de sen de olur. Meksedim var benim. Meksedim var. Buyur. Sonra cevap ver. Kardeş, bir tane saçı koy danışsınlar. Bak kardeş, ben doğru. Ben dedim bir tane. Ben kardeş. Bir tane saçı koy. Bu şartla sual edeyim. Danışıram. Eşitim, bak bu şartla danışıram. Vallahi Allah şahittir. Bak Allah şahittir. Liboy mövzuda. Kardeşim danışıram. Liboy mövzuda. Saçtım bize bu olsun. Saçtım. Tebessül yok. Ne olur olsun. Cihad, namaz. Hamsın danışırım bir şartla. Hem de faydalanır bak, kardeşler. Bak bak. Sual cevap bilir. He yok. Bak böyle. En optimal variyatı bu ya hayır, ona kumar, göre. Kumar oynamıyor. Eşit kumar oynamıyor. 39. Kumar oynamıyor kardeş. Eşit de sen zahirsen kardeş. Sen Ece. Sen zahirsen kardeş. Eşit de. Sen Ece. Sen Ece. Sen Ece. Sen Ece. Sen Ece. Eşit kardeş. Sen Ece. Mehal. Faydamasan gol mü? Ferah. Kardeş. Faydamasan gol mü? Kardeş. Bir deli söz deyip. Allah ve peygamber. Bak bugün kendi bir ressanı ben buradayım. Ben sizi davetlemişim. Bu benim konağımdayım. Sen de benim yerimsen. Ben dilerim ki birbirimize kulak asak. Başüstün kadar başlamak evet. Lazım değil. Şimdi konu açma. Sual verin cevaplandır. Ben saç kulağı açıyorum. Bu saç kulağı açıyoruz lan. Fikir yok kardeş. Ben sualıma cevap ver. Yok. Şimdi sual ver. Sen sual ver kardeş cevap ver. Uzun lan bende sual çıkıyor. Sorun da sual olur. Sorun yok. Öyle, hiç bende sual çıkıyor. Sual çıkıyor bende. Ki bu kardeşin anlamında hiç ne olan şey. Sen ben neysen? Bak, ya, sen de söhbet edelim. Sen de neysen kardeş? Ay kardeş ben gelmişim. Sen gelmişsin buraya. Nasıl iddia alemeye? Ben suallar verip cevap ver. İstemiyorsan. Nefise hazır olsun kardeş. İddiatsın. Ne iddiatsın? Ya iddiatsın. Ben bilmek istedim. Bak bu ya, adam kardeş. Bilmiyor şiç ne olan sen şeydi. Sen kimsen ki ben canım. Sen bilirsen şiç ne olan şeydi kardeş. Sen ümmetle. Bilirsen. Kimsen ki canım. Bilirsen kardeş. Vallahi. Vallahi diyelim kardeş. Bilmiyor. Elemedi kardeş. O elemedi kardeş. O hilecerdi mi ondan da hilecerim kardeş. Aydındır. Aydındır kardeş. Koy tarzısın. Koy şiçin tarzını. Bilmiş ha? Bilmiş ha? Örgedim. Ayak tutuyorlar kardeş. Sen ne diyorsun? Zahirsen. İyi şey. Sen seninle danışıyorsun. İşte sen zahirsen kardeş. Aferin. Sen zahirsen Müslümansan. Hesap ne oldu? Ayak ne diyorsun? Reşat. Bak bu bir dakika deme lan. Bir dakika. Peygamber ismi adil olur. Baba Allah'ı burada. Tamam mı? Adil olak canım kardeş. Birbirimize karşı. Eylül. Hani bir tane Rabbimiz var bizim. Bizim onunla Rabbimiz yoktuk. Ama kulak kardeş işitme. Bir tane de. Bir tane de. Cidesi yerimiz var. Kefenimizde bir tane değil. Bir tane. Bak kulak işitme. Birbirimizin kulağı asın, kardeşten hapsız gelin. O kardeşten bu değişikten başlasaydı, kardeş hakkına girdi. Bekir olmayan hakkıma girdi. Post niye diyor? Ben deyirəm ki, gəlin birbirimizin kulağı asın. Birbirimizin ədəb qaydaları normal idi. Dedi ya, sakin biz kulağı asın kardeş. Füsur, mən başka şey demirəm. Mən buna deyirəm. Hədər söhbət alınmışsa, mən çıxıb gedirik kardeş. Emlur, bak. Oldu mən əzlərim. Bak. Birbiriniz, xaşırım sizden. Siz bak burada şaşırıyor, bu oğlanlar var ya kardeş. Bunlar hamısı mənim yerləndi. Mən düğünləri bunların hamısı girmişəm ki. Bunlara göre yani ben açığım deyirəm. Mən elm əhlinə sizin münasibətiniz var. Mən istəyirəm ki qardaşlarımız aydın olsun. Çünkü olan mənim üzərində haqqı var. Məni elmi üçün tanıyan o uşaqlar eləyib. Mən deyirəm ki qoy qardaşlar heç olmasa din barədə. Mən dinə bir şey düşünmən bilmirəm. Dini bilənlərdən soruş. Biz eləyək ki birbirimizi qulaq asaq. Qardaş bəlkə sən düzsən, bəlkə qardaş düzdür. Burada bir dənə söz deyim. Mübahisə yanda birbirimizə ədəb qaydalarına riayət edək. Nə o yaxşı deyir qardaş. Biz bir dənə söz deyim, sən nəsrani deyirsən, sən yaxud deyirsən qardaş. Ya da mən yaxud deyirəm. Söhbətə gəlib başlasın söhbətə. İndi sənə bir dənə sual başlayıram da. Bak sual verir qardaş, bak sən gönə deyirəm. Sənə sual verir, deyir ki bak Fərhad qardaş. Bak bu sualın cavabı. Sənə görə şirkin olan şeydir. Sən də bu, sən də ona sual verir qardaş. Cavab verir mənə. Sən də deyir ki, bir dənə hal vermişsən, bir dənə ver, alıb bir dənə ver də. Bir dənə ver də qardaş. Allah Allah səviyyəsinə endirmək, Allaha da qul səviyyəsinə. Batıldır da, dəli gətir. Tarifə dəlil gətir. Qardaş, şəfaət məsələsində söhbət ki. Şəfaətin... Danışmaqsa bilirsən. Qardaş, mən səndən şirkin dəlil. Mən Allah'a and içirəm. Şəfaətin... Şuala, mən Allah'a and içirəm ki, vallahi bu şirkin tarifi bilmir. Qardaş, sən əhl-i sünnətsən. Tozu o əhl-i sünnətə nisbət edəyəcəm. Qardaş, yox. Fırlatmayı qardaş. Fırlatmayı qardaş. Andı çirəm qardaş. Bilirsə, sual verəm sən əhl-i sünnətə. Bilirsə qardaş. Şəfaətin şirk olduğu olmamalıdır, deyilmi? Bu söhbəti bağlayaq elə həll eləyək qardaş. Bu söhbəsə əhl-i sünnətsən qardaş. Qardaş, əhl-i sünnətsən sən. Özləri danışır. Mən yox, sağ deyəcəm. Mən and içdim. Sən əhl-i sünnətsən. Sən bilirsən şəfaət şirkin tərifini.
Kardeş şefaatin bilmir ey kardeş. Şefaatin şefaatin de kardeş. Şefaatin şefaatin de. Ona ne ne? Ona da bize deme. Ona da. İspat mı boynuna? İspat mı boynuna? Şimdi özünde gördün. Yani eleme istemesin ispat. Kulak astı. Sen ehli sünnetsin. Bilmirsen sen özledin mi oğlum? Kardeş sen ehli sünnetsin. Sorma cevap. Hayır bir dakika olur mu danışayım? Bir dakika olur mu danışayım? Sorma cevap. Bir dakika olur mu danışayım? Bu dik sual ve cevap ver kardeş. Bəli, bəli, bəli. Ehli sünnet. Sen öz o ehli sünnetin ispatı. Bəli, bəli. Kardeş kulak astı. Ehli sünnet. Şəkişmən də yoxdur. Ehli sünnet qaydalarında buna nə deyirlər? Nəyə? Bu məsələyə. Nəyə? Baxmısan? Hansı məsələyə? Şəfaət məsələsinə. Baxmışam. Ha indi deyir kardeş desin biz də aydınlaşaq. Mən də sən deyirəm ki, yox. Demirəm ha şəfaətin şirk olduğunu. Qoy danışsın. Qaraq deyirəm, qaraq da sən. Sən belə ağlına çəkilməsin də başqasına. Mən də inşallah. Bir dənə dinlə işdə. Qaraq dinlə qardaşım bilsin. Amma bilə qaraq. Mən deyirəm ki, o şəfaət şirkdir. Həri, sən deyirsən bidətdir. Həri, hə yox. Bəli. Bəli. Bu elə bu tanışdır. Mən də sənə soruşuram şimdi. Qardaş, bunun bidət olmasına, bidət olmasına, Quran sünnəyində bir dənə dəlil gətirsin dedin. Mən dəlil gətirməli deyiləm, sən dəlil gətirsin. Eşitdir, eşitdir bəzə. Eşitdir, eşitdir. Mən dəlil gətirməzəm. Sən dəlil gətirəm. Mən dəlil gətirirəm, qardaş. Buyur. Mən dəlil gətirirəm, əxi. Şirk tərifini qoy. Qulaq as, mən dəlil gətirirəm sənə şirkdir. A kişi. Qardaş, baba, elementar şeydir, vallahi. Mən sadə demirəm, şəfaət şirkdir. Qulaq as. Sən deyirsən. Mən deyirəm də. Dəlil gətir, buyur. Gətirirəm də, qardaş. Dinləyirəm səni. Eşi. Biz qulaq asın. Sual cavab yox amma. Sual cavab sən qorxursan, eləmirsən, qardaş. Mənlə sual cavab eləmirsən. O bir. Bunu sən eləmədin. Evdə də eləmədin. İndi evdə eləmirsən. Ev yox. Başla söhbətə. Başlayıram qardaş. Allah razı olsun. Başlayıram qardaş. Başlayıram qardaş. Başlayıram qardaş. Bir danışaq. Sən deyirsən bidətdir. Hə yox. Bəli. Mən deyirəm şirkdir. Buyur, dəlil olacaqdır. Diyan da qardaş, diyan bir. Mən sənə soruşuram ki, nə əsasən bidət oldu? Mənə soruşdun sən şirk. Nə əsasən şirk oldu? Aha, mən deyəndən sonra. Sən mənə sübut eləyəcəksən. Tamam elmi deyək, fəlsəfəcəksən. Yəni ki, eşit, mən sübut eləyəm buna. Ki, ölülərdən kömək istəmək şirkdir. Eləyəm sübut. Amma sən etiraf elə ki, ölülərdən kömək istəmək. Hədə şəfaat istəmək. Şəfaat məsələsi. Eşit. Şirkdir. Hə. Və o cündən deyib, bəyəxan deyib, evdə bidətdir. Qardaş, yaxşı sən hansı zaynı? Qardaş, sən bidətin növü var, şirkdir. Mən onu şey. Şirkli bidət indi, dəqiqləşdirir. Bidət. Mən görə bidət. Yox, şirkli bidət. Bidət. Və deyə xan bir şirkdir. Qardaş, sən bidəti bir dəfə. Eşit, eşit də qardaş, sən cahilsən. Sən cahilsən. Bilmirsən ki, bu çıxarır bir eşit qardaş, eşit. Bu cahil, o qədər cahildir ki, bilmirsən ki, küfr küfr bidəiyə var. İslamı insandan çıxaran bidət küfrü var. Sən onu eşitməmisən. Nəticə etibarı ilə deyirəm sağ ol. Bidətdir, küfrü bidətdir. Şirkdir yoxsa? Küfrü bidətdir, qardaş. Eşitmirsənsən ki. Bu bizə bilmiş ki, cavab verir. Küfrü bidətdir, qardaş. Bizə müraciət. Eşit. Bizə demə, heç mənim. Yaxşı. Eşit, qardaş. Özə səbəb. Eşit, qardaş. Şirk Allaha şərik qoşmaqdır, elə? Bax. Mən dəlil edirəm. Allaha şərik. Mən dəlil gətirirəm sənə ki, Quran sünnədən. Bu şirkdir. Sən mənə etiraf elə ki, mən onun bidət olmasına dəlil bilmirəm. Özümə uydurmuşam. Buyur, dəlil olacaq. Dəlil olacaq. Etiraf edirsən? Dinləyirəm sənə. Edirsən etiraf, qardaş? Qardaş, mən səni dinləyirəm. Dəlil olacaq. Sən görə bidətdir də, qardaş, hə? Qardaş, dinləyirəm sənə. Şirk ona görə bidətdir, dəlilsiz ha. Havasından eləyib bidət. Onu istəyirəm mən. Sən birinci şirk koltuğunu istəyirsən, sonra mən bir şirk. Yaxşı, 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 yaxşı,5 dəqiqə səbirli ol qardaş. Eşit. Əhlüsünnətin bu məsələdə qardaş. Eşit. Tarix mütəqaddim alimlər. Çox mütəqaddim nədir qardaş? Köhnə. Qardaş, eşit. Köhnə alimlər. Ərəbcə danışma qardaş. Ərəbcə fayını çıxartmır heç. Yəni atabacınla. Hapsa azıbacan uşaqlar qardaş.
Ərəbcə danışarsan bir də çoruyarsan qardaş, aydındır? Azərbaycan, tamam Azərbaycan. Danışarsan çoruyarsan da qardaş. Aydındır, danışarsan. Nə də danışıram, xoşa gəlmir. Azərbaycan. Qardaş. Qardaş sən danışma. Azərbaycan danış. Sən danış. Şəfaət şiksin əhlüsünnət ucu üçün qardaş, sağ ol. Şəfaət təasma şiksin. Qulaq asma istəmirsən get qardaş. Ay qardaş, mən demədim sadə işin başıdır qardaş. Evlilik onda dinleyen bir olmuştur. Bəli, sözü başlar. Sizin çoruşundan da olmuştur. Vahzir, şerhimi de her olmuştur. Aynı sünnetin çoruşu. Şerhimi de her olmuştur. Aynı sünnetin çoruşu. Sözü başlar, hanı da sünnet bu. Oğul, saçlı karı. Ama beni tanıştır. Aynı sünnetin çoruşunca. Ben de hiç değilim. Bir de saçlı sevrim kardeşler. Ali sünnet görüşüne göre, şirk, şefaat ölülerden gidip şefa istemek. Kim olur olsun? Şefa istemek yok. Deyirəm, açıram sözü. Təbir eləmə nə qardaş, təbir. Şəfa başqa şeydir. Eşit, təbir yox, təhrif. Başqa şeydir. Eşit. Qoy özünə söylə. Eşit. Yəni etiraf edirsən ki, təhrif edirsən. Yox. Şəfa başqa şeydir, şəfaət başqa şeydir. Açıram, sözü açıram. Sözü açıram qardaş. Yox, şəfa olur, şəfa. Etiraf edirəm, açıram da. Etiraf edirəm ki, gedib ən əfsəl bəşəriyyətin xeyirlisinə peyğəmbər sallallahu əleyhi və səlləmə demək ki, ya Rasulullah, Allahdan mənim üçün övlad istə. Bu əhl-i sünnə və cəma ehtiqadına görə şirk əkbardır, icma ilə. Bu qardaş isə deyir ki, bidətdir. Hə, yox? İcma ilə. İcma var bu məsələ. Səni də soruşuram, bidətdir sənə görə. Qardaş, hətta mənə görə icma ilə. Mənə fikrimi qoyaq, qıraq. Mənə görə biz icma ilə. İcma ilə, icma ilə, icma ilə şirkdir, şirk əkbardır. Amma sən deyirsən bidətdir, hə? Qardaş. Mənim mənə gəlməyək, mən öz fikrimi deyəcəm. Sən soruşuram, sən fikri atamamla. Hədə, o soruşmaq istəyir, mən deyirəm ki, ət vardır, indi subut eləyəcəm mən. Sən fikri atamamla, sonra mən çox fikrimi deyəcəm. Hə, mən subut eləyəcəm, şirk ət vardır. Hə, bu yox, qardaş, şirk ət vardır, subut eləyəm sənə. Sənə görə bir dəqiqə ama. Dinləyirəm sənə. Şirk ispat elə. İndi icma, mən icma icmadır. Bəli, indi mən bir insan kimi qardaş, bir münaqişə edən kimi soruşuram ki, ey gözəl qardaş, sənin anlamında şirk nə olan şeydir? Məsələn, bizə elə olsun. Bilin nə qardaş? Sən icma dedin. Hətta icma dedin. Hətta şəfaət. Bilməliyəm ki, sənin anlamında şirk şəfaətin. Bilməliyəm sənin anlamında şirk nə olan şeydir? Məsələn, şəfaətin şirk olmasında icma dedin. Elnur. Susun. Şəfaətin şirk olmasında. Eşidin qardaş, eşidin. Şəfaətin şirk olmasında. Şəfaət şirkdir. Sübut edirəm. İcmadır, düzdür? İcmadır, yəni. Buyur, dinləyirəm. İcmadır. Harda şəfaət icma? Mən indi heç qorxuram ki, sən şirki tərifini bilmirsən. Neysən ki, mənə fikrimi? Yox, nə deyirsən? Bəs mən şirki məsələ, bizə edirəm axı sənə. Sən nəyə lazımdır? Mən sənə şirki isə bizə edirəm axı. Qardaş, sən dedin şirkdir, düzdür? Allah təşəkkür qoşmaq, ortaq qoşmaq. Buyur, cətirdə. Yaxşı. İcmanı gətir. Gətirəm icma. İcma istəyirsən, hə? Abdurrahman Sadin tanıyırsan? Dinləyirəm sən, gətir. Danışıram bə, qardaş. Necə? Abdurrahman Sadin tanıyırsan, hə? Yox, tanıyırsan, əlhəmdir, yox. Kimdir? Abdurrahman Sadi. Sözü adamam ilə da. Qardaş, sual cavab gedir. Yəni bir hər yox eləm də qardaş. Bu elmi də şey istədi bu adam. Abdurrahman Sadi tanıyırsan sən? Adamam ilə. Təfsir alimi. Sözü adamam ilə, bəli. Kimdir o adam? Soruşuram da qardaş. Yox, əhl-i sünnə də əhl-i sünnə yəni cavab verdi. Bir də inanmaz da qardaş. Bir də sənə əşari o. Harda mən öyrənməliyəm axı. Ay bax. Mən onu soruşuram. Əhl-i sünnə alimdir. Yox, əhl-i sünnədir. Alimdir. Qardaş, bu şey olmadı ki, qardaş. Buyur, davam elə. Abdurrahman Sadi alimdir, əhl-i sünnədir. Yox, soruşuram səndən mən. Hoca tez icma. Qardaş, Abdurrahman Sadi alimdir. Qardaş, icmanı gətir. Ya Abdurrahman Sadi kim olduğunu. Daşmaq səni də gedək qardaş. Məsələn, kim oldu olmadığından sonra. Niyə qorxursan? Bilmirsən, sən öyrədim sənə mən. Sən də gətirəcəksən. Bilmirsən, sən. Öyrədin inşallah, bilmirsən. Gəl görüş. Kim dedi lan da? Yox, kim dedi? Dərslərdə ölürsən. Hə. Dinə, buna dərs keçmirsən. Hüseyn. Bismillah, kim dedi? Hüseyn. Bəli, dəstədir. İbn Baz. Ən böyük Saudi alimlərinin şeyxi müəllimidir. Bismillah, sonra. Eşidin, Hüseyn İbn Baz müasir alimlərin ən böyüklərinin müəllimidir, şeyxi. Əlüsün hocam. Hüseyn əlüsün nədir? Davam elə də söhbət davam elə. Yox qardaş, sənə sual cavab verirəm. Nə davam elə? Biz mən deyirəm sənə. Yox qardaş, sən mən aldatmaq istəsən aldatdan bilərsən. O sənin əlin sünnədir qardaş. Sən görürsən, sən soruşursan da. Sən də soruşursan. Sən bir dəqiqə dedi. Bəli, qardaş, sən sual verə gəl, hədiyyə gəl. Bəlkə bu sənin əlin saymırıq. Orda mən. Qardaş, oturmuram mən. Qardaş, sən o fikrini axtarır. Sən mən bu əlin sünnədə axtar. Deməli, bu əlin sünnədə axtar. Ay sən şik demədin. Alim gəldi. Deyir, icmanı gətirirəm də bəs qardaş. Hüseyin insanı nəyə baxırsan amra? Hüseyin insanı cavab ver, deyim də sənə. Cavab ver, deyim sənə. Sən izah edəmcə, Hüseyin ilədim bazı şeyhidir. Qardaş, mən soruşmaq istəyirəm. Bax, mənim qarşımda oturan kimdir? Haqqım var, qardaş. Mən bundan şəhər münazir edirəm. Haqqım, hə? Bəli, mən kimlə oturmuşam? Əşaridirsə, mən üslumu dəyişim. Əlüsünlədirsə, mən üslumu dəyişim.
Hakkım var mənim kardeş. Əqidə öyrənməkdən bilmirsən ki, bidətdir. Bidətdir kardeş. Mənim üzərimdədir. Aydındır. Sənin üzərimdə şey yoxdur. Mənim üzərimdə de kardeş, səndə adəti var onun. Kardeş. Mən haqqı var sənin üzərində. Sənin üzərində söhbələrim o caizdir. Caizdir, hə? İbn Bazın, eşit. İbn Bazın və Hüseyn ibn Məlimidir. Tamam elə. Eşit, kardeş. Gətirirəm də. Bax, Hüseyn ibn Bazın bura heç bir təhlükə. Abdurrahman Sadi. Bəli, bəli, sağ olun. Abdurrahman Sadi. Mən bunu bilmək istəyirəm, görüm. Ümumiyyətlə bu Fərhad qardaş Hüseyn ibn Bazı əhlüsünnə alimi sayılır. Bir də o sənə sual verir, qardaş. Sən necə? Vermir də o. Sən necədir? Vermir cavab. Sən şirkin, sən şirkin. Sən sakitləyən sizi söhbət edir. Gözləyirəm qardaşı, versin cavab. Qardaş danışmırsınız. Qardaş sual verir. İcmalıcaqdır, icma. Gözləyirəm cavab. İcmalıcaqdır. Bu adam qardaş, bu adam. İcmalıcaqdır. Əgər Hüseymini, Allahım şahid ol, bu adam Hüseymini əhlüsünnə alimi saysaydı, niyə şey söyləmirdi ki? Deyirdi də. Bunu bir dəfə sayır. Hüseyminlə bidətçi sayanla, İbn Bazı bidətçi sayanla mən söhbət eləmirəm. Aydındır, sən əhlüsünnə deyirsən onda. Əhlüsünnətdən mətəlil gətir, icma gətirsən, buyur. Əhlüsünnəsən? Əhlüsünnəsən? Əhlüsünnəsən sən? Qardaş, sən sual ver, cavab ver. Sual vermir, qardaş. İcmanı gətir. Gətirəm də qardaş. Bilmək istəyirəm kimlə söhbət eləyirəm mən, qardaş. Kimlə söhbət eləyirəm? Əhlüsünnətdən. İndi soruşuram görə. İbn Baz Hüseyin əhlüsün olur. Nəfəs nəfəs. Qardaş, sən sual ver, cavab ver. Bu xahiş edirəm. Buyur. Xahiş edirəm, artıq dərəcədə. Bəli. Söhbəti konkretləşdirsin. Ha, konkretləşdirsin. Bəli, bəli. 5 dəqiqə söhbəti konkretləşdirməsən, mən söhbəti sıxmışdıram. Qorxma, qorxma, sıxmayacağam çox, qardaş. Yox, sıxma, sıxma. Azma, azma. Sən özün sıxılmısan, heç şey. Mən ona danışıram, qardaş. Mən ona danışıram, nə qardaş? Sən ona danışıram. Sən qardaş, o bir. Qardaş, söylə. Söyləmədim axı. Söyləm, qardaş. Eşdə söylə, qardaş. Söymürəm ki. Mən deyiləm alim, qardaş. O söyürəm elə mənim. Qorxma, sənin işin nə olacaq? Bax şey ol. Dəli nə olacaq? Olmaz, olmaz. Qorxma, sən yox, dəli deyincə atırsan. 5 dəqiqə vaxt verin. A qardaş. Ha yoxsa yox. Bir dənə hava vaxt verin. Bir də saçdır. Şikdirsə, Hüseyn minlə. Onu tövbürsün. Sən tövbürsün nə qardaş? Mən prosta, mən prosta. Buyursun. Haqq o halarda. Bax qardaş. Şirki iddia eləyirsənsə, axı axıra kimi şirki iddia elə. Eləyirəm, bir dənə sual. Qardaş, sən dinləsin. Eləyirəm. Deyək, cavab verin. Qardaş, səni dinləsin. Sonra o qardaş sənin fikirlərini artır. Fikirlərini söyləsin. Əhlüsünnətdən görüşür, gətirsin. Sən onu eşit, o da sənə. Sən bir dənə cümlə deyirsən, ikinci cümləyə sual verirsən. Qardaşım, bir dənə sual verir, cavab verirsən. Hansı? Qardaş, indi deyir. Buyur, qardaş, buyur, buyur. Qardaş, sənə sual verir. Mən sual vermirəm axı. Mən bu söhbətə. Ay, qardaş, biz bir yerdən tanımasam. Sadəcə olaraq deyirəm ki, mən Hüseyn minni tanımasam və yaxud da ki, Qulaq istəyir. Onun icma nəqlini qəbul edəcəksin. Az ozdan aşıq. Ozdan aşıq. Mən danışdım, mən. Sağ ol, sən. Onda siz də danışdın. Mən danışdım. Mən burası sadəcə olaraq Fərhad qardaşına istəyirəm ki, biləm ki, ümumiyyətlə Fərhad qardaş bunları əhlüsün alimi sayır, saymır. Mən bunlardan dəlidə ətirəcəm, bir qardaş. Axı sən fikir ol, deyirəm da. Sən fikir ol, tamamla. Sən elə məhlisən? Sən fikir ol, tamamla qardaş. Demir cavab. Sən elə məhlisən, qardaş. Qardaş, sən suala cavab verin. Ay qardaş, sən fikir ol, tamamla. Arfər, bir dənə hava verin. Mən sana İmam Nəvəvidən gətirdim, sən mənə Abdurrahman Səhəbdən gətirdim. İmam Nəvəvi deməli onunla aşağı səviyyədə. Cavab verdiyim, cavab verdiyim. Cavab verdiyim, cavab verdiyim. Təkfirlədin, doğru mu? Sən bunu sual ver, bu cavab versin. Axı. 5 dəqiqə, 5 dəqiqə vaxtı var. Ay qardaş, bir dənə şəfaətin şirk olmasına dəlil gətirsin. Qardaş, mən sənə dəlil ehtiyac yoxdur. Mən burada izhar etmək istəyirəm ki, səni. Sən bütün müasir alimləri bidətçi sayırsan. Onu hiç alim etsin. Sən yalan, onu cürət elə. Dinən ki, Şeyx Hüseymin, İbn Baz, Albani, əhlüsünnə böyük müasir alimlərindəndir. Eşit. Cürətin var qardaş? Cürətin var, yoxdur cürəti. Cürəti yoxdur qardaş. Var cürəti. Şəfaətin şirk olmasın olmasın. Mən bunu izhar eləyim. Şəfaətin şirk olmasın. Eləyirəm. Vallahi eləyirəm. Etiraf elə ki, mən o alimləri bilət sayıram. Allah hamısı eləyirəm qardaş. Dinləyirəm səni. Təbii et sayırsan. Sən nəqli gətir, sormayın sorun. Şeyh Hüsamın əlüzünü alim sayırsan. Qoş, sol bir cavab ver. Nəqli olacaq. O Şeyh Hüsam əlüzünü alim sayır, əxı boş. Bunu qadır olar, qardaş. Mən sana nəsə dedim. Ha yoxsa yox. Denən, nə bəs qardaş? Ha yoxsa yox dedim. Denən, nə bəs? Mən sənə deyirəm. Qardaş, mən bunu dinləyirəm. Bu şey. Şeyh sol verir, cavab deyir. Şeyh Hüsam bin Teymiyyə. Şeyh Hüsam bin Teymiyyə tanıyırsan sən? Elhamdülillah.
Yok hayır kardeş. Elhamdülillah. Tanıyorum. Elhamdülillah. Tanıyorum. Ehl-i sünnet alimi değil. Ben saçtım kardeş. Yok hayır kardeş. Elhamdülillah yok hayır. Ehl-i sünnet alimi değil. Sor, ağaç sor, yakşı, sor, sor. Ehi, elhamdülillah her cevabıdır. Ebu Allah'ın onu demiş. Kardeş kardeş, sor. Yakşı, ehl-i sünnet alimi değil, yakşı. Kardeş, dilin daha şimdi kardeş. O demedi. Ehl-i sünnet alimi değil. Ehl-i sünnet alimi değil. Bak, bak. Ehl-i sünnet alimi değil. Ehl-i sünnet alimi değil. Şeyh-i İslam'ı mühteyim ya. Ben de aşmışlar. Bak kardeş etraf elədi ki, Fərhad. Dedi elhamdülillah, mən tanıyıram, elhamdülillah. Şeyh-i İslam ibn Teymiyyə Əhl-i Sünnənin alimidir. Bəli, tanıdı kardeş. Mən indi bak, bu alimdən, hansı ki bunu etraf edir ki, Əhl-i Sünnə böyük alimidir. Bu alimdən icma gətirirəm, icma deyir, adam icma deyir. Gətirirəm ki, Şeyh-i İslam ibn Teymiyyə buyurur ki, gedib bir qəbrin yanına, qəbrin, desə ki, ey filan kəs, o sayır orada Məryəm, nə. Hatta sayır. Sağ ol, sən Allahdan mənim üçün istə. İstə, bu bir. Sən iş fəli, ində Allah sən deyən. Mənə Allah yanında şəfaətçi ol. İki, ondan sonra bütün ləfsləri sayır. Və ondan sonra sənə şübhə qalmasın deyə deyir ki, bu peyğəmbərlərə də olunsa, peyğəmbərlərə deyir, mələklərə də olunsa, salihlərə də olunsa, hamısına, bütün ləfsi, şəhidlərə də olunsa, bu اَعْضَمُ şirk الْمَوْجُودْ fil الْمُشْرِكِينَ Müşriklərdə olan ən dəhşətli şirk idi. Yerini, deyirəm qardaş, razılaşırsan? Davam ilə, davam ilə. Yox, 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 razılaşırsan. Sən mənim hiç razılaşırsan. Sənə dedim, razılaşırsan. Qaldı bir də mənbə, qaldı bir də mənbə, pisov. Buyur, deyin. Qardaş, razılaşırsan əlhəmdir, yoxsa yox, bir dənə sual cavab. Qaidətun Cəlilə kitabı. Sən fikir ol, tamam, mən də kitabı. Məcmul Fətava kitabı birinci cildində deyir, Şeyxül İslam. İndi buna sənə cavab ver. Qardaş cavab, indi sən Fərhad, amma sən çıxdın Fərhad deyirsən. Buyur Fərhad. Ya buna cavab versin, buna cavab versin. Şiroqlardan. Buna cavab versin. Qardaş, sən dedim axı. Ay, sən də danışma da, sən özün danışırsan, kim danışır? Mən bunları yıqıb bilirəm, qardaş, qoy danışsınlar. Pisov, indi danış qardaş. Mən danışa bilərəm. Pisov, buyur, buyur, buyur. İçin tamamlandı. Bəli, bəli. Dəlilliyin gətirdi də icma. Bəli, bəli, bəli. Sağ olsun qardaşlar. Əhl-i sünnət və cəmaat alimlərinin qatında üsul elm, üsul alimlərinin dilində. Yox, yox qardaş, yox, yox, yox qardaş. Cavab cavab versin bir bütün sözünə. Cavab ver, qardaş. Bir dəqiqə da. Yaxşı. Ay bir dəqiqə. Yaxşı. Yaxşı. Valla. Sor, sor. Bir dəqiqə. Eşi. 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 Çantana topsa. Bir dəqiqə boyda otur, otur, otur. Otur, bəra. Ben sağ solum. Baş aldın. Baş aldın. Cavab versin. Ay sağ ol. Dinlə lan. Dinlə lan. Dinlə da çiş dinlə. Dinləməyə bacarsan sən. Ay Fərhad, söhbət dəyişmir. Qaç sən odan dur bir tərəfə. Ya durmasın, otursan çiş otur. Mən deyə durmam, bir dəqiqə. Ya durmasın, otursun. Qardaş. Bir dəqiqə danış. Həmin o icmaya müxalif görüş söyləyibsə, görüş söyləyibsə icmanın hüccətliyi qalxır. Şazdırsa bu xüsusdur. Bu xüsusdur. Şaz olmamasına da alimlər deyirsiniz. Mən macim yazdım. Yəni indi danışa bilər. Hədi. Təllinə gətirib qulaq as. İnandım. Yo yo yo, inandım. Yo inanma. İnanma. Hədi inanma. Hədi. Qardaş qurtardın qardaş. Yox, tamam. Sağ ol. Mən fikrimi tamamlayım da qardaş. Allah subhanallah. Niyə qoymuş o zaman danışır? Danış, danış. Allahın izniyle. Allah izniyle işte oğlum. Yox oğlum. Auzu billahi min şeytanir racim. Kimsə eliksə eliksə bilə qaldı. Assalamu alaykum. İndi başlayıram. Deməli 1094-cü ildə vəfat edən Hənbəli alimlərindən Allama İbni, Allama İbrahim İbn Əbu Bəkr Əl-Əufi Əs-Salihi Əl-Hənbəli. Üz istəyirəm. Sonra deyil, yox, sonra deyil, mən sənə dinlədim. Yox, sonra deyil, yox, sən yox, qarqa işim var bununla, qarqa işim var bununla, yox, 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 yox. Mən sənə dinlədim. Yox, qarqa, üzü istəyir, mən sənə dinlədim. Qarqa işim var. Hayır, mən sənə dinlədim. Qarqa işim var. Bir qarqa işim var. Allah, qarqa işim var. Diyan, deyil. Mən sənə dinlədim. Diyan, diyan. Mən sənə dinlədim. Qarqa işim var, qarqa. Yox, qarqa. Yox, qarqa. Yox, qarqa. Yox, qarqa.
Sən insana hörmətlə. Yox, qardaş. Mən səni dinlədim. Mən səni dinlədim. Sən daha danışdın. Sus. Sus. Alim ol. Qardaş sus. Sən deyirsən. Sual verirəm axı ona. Vermə, qoy danış. Danış. Da sualı verəcəm. Qoy danış, qutarsa sonra başqa şey danış. Qoy danış, qızlar aşağı. Qardaş danış. Danış, danış, danış. İbn Teymiyyə. Dur, danışma. Danış, danış, qız danış. İbn Teymiyyədən öncə yaşlar bu alim. Bəli, bəli. Qoy danışdır, dinləməyə başlayıram. Alim öz kitabında deyir. Bəli, bəli, bəli. Bu qiyafət. Murtəz. Qardaş, çıxıb çölə söhbət edin. Yox. Söhbət çölə davam edə bilməyəcəm. Söhbət çıxıb çölə deyir. Qardaş, xahiş edirəm. Allah razı olsun. Bir dənə danış, bir də eşidirik. Əgər. Qardaş, sən sözü kəsdimsə, haqqı olar. Bir dənə qoy danış. Yenə bu və bənzəri söhbət olsa, and olsun Kəbənin adına mən duruşacağam. Qardaş, danış eşidirik. Eşidirik. Bu insanın sən sözü kəsməyəcəm. Bu insanın söhbət olur. Qardaş, mən deyirsən sözü kəsilmir. Elhamdülillah. Danış, danış. Buğyatül Muttabi lihalil alfazil murabbi. Həmin o kitabda deyir ki, sonra peyğəmbərin qəbrini ziyarət edənə öz ailəsi və qardaşları üçün peyğəmbərdən sallallahu alayhi və sallam Rəbbinin yanında şəfaət etməsini istəməsi münasibdir. Buna görə bu alim şirk edir. İcma gətirdi. İcma gətirdi. Fəqət qaldırmamışam, qaldırmamışam deyəsən. İcma gətirdi və mən icmaya cavab verməliyəm. Bəli. Özümün yox, əhlüsünnətin görüşlərini. İmam Şafidən oxuyuram. Mahalə cavabı o. Qardaş, inkar məndə ki, mən qurtardım. Elhamdülillah. Oldu qardaş. Əli ibn Meymun. Deyir ki, İmam Şafinin belə dediyini eşitdim. Mən hər gün Kufədə olarkən deyir. Əbu Hənifə, yəni mənim qardaşımın qəbrinə gələrək təbərrük edirəm. Ziyarət edirəm, bir ehtiyacım olduğu halda iki rükət namaz qılıram və onun qəbrinə gələrək Allahu Teala'ya onun yanında ehtiyaclarımı istəyirəm, təbəssül və ya təşəbbüh edirəm. Bunu Fəqih İbn Həcər Əl-Beyhaki Xayratül Hisən kitabında bu nəqli gətirir. Həmən bu nəqli. Və ardıca nə deyir ki, nə zaman ki İmam Şafiyə rahiməhullaha Məğrib əhlinin, Məğribdə yaşayanların onunla təvəssül etdikləri çatdıqda onların etdiklərini inkar etmədi. Əgər şirk olsaydı İmam Şafiyə buna birinci qarşı çıxardı. Qaynaqları, babuların keçdiyi qaynaq. Hafiz Əbu Bəkir Əl-Xatib Əl-Bağdadi tarixinin 1-ci cild 123-cü səhifəsi. Əlləmə İbn Həcər Xayratül Hisən Mənaqibə Əbu Hənifə 2-ci cild 199-cu səhifə, Əl-Kurdi Mənaqiblə 2-ci cild 112-ci səhifə, Miftahus Səadət kitabında 2-ci cild 82-ci səhifədə bu nədir keçir. İcmanın düşdüyünü gördük. Yox, hələ qutarmamışam. Hələ qutarmamışam. Bu danışdır. İnşallah. Olur. Bax belə olmaz, bax qardaş. Mən də bu səfər belə olmaz. İbn Teymiyyənin özündən İbn Teymiyyənin özündən Elnur. İbn Teymiyyənin özündən. İbn Teymiyyədən icma gətirdi. Görün ki İbn Teymiyyə bunu şirk saymır. Burada da nəqillər var. İstəsən səhərək mi oxumaq olar. Tələbəsi Hafiz İbn Kəsir. Rəhiməhullah. Öz kitabı olan Bidayə Əl-Bidayə və Nəhəyədə 14-cü cil 45-ci səhifədə belə deyir. Əl-Bərzəli dedi. Bu ilin 707-ci ilin Şəvval ayında Qahirə şəhərində sufilər Şeyh Taqiyyuddin İbn Teymiyyəni və İbn Teymiyyəni İbn Arabi və digərləri haqqda dediklərinə görə dövləti şahid etdilər. İş Şafi qazısına gətirildi. Məclis məhkəmə quruldu və İbn Ata onun haqqında bəzi şeylər iddia etdi, fəqət onun əleyhinə bir şey isbat edə bilmədi İbn Teymiyyəyə. Ancaq o İbn Teymiyyə dedi, kömək və yardımı Allahdan başqasından istəmək olmaz. Peyğəmbərdən də ibadət, yenə də oxuyuram, Peyğəmbərdən ibadət mənasında yardım istəmək olmaz. Lakin onunla təvəssül etmək və ondan Allah qatında şəfaət etməsini istəmək olar. Bu İbn Teymiyyənin sözüdür. Ardıcan, əhlüsünnətə uyduğumuzu göstəririk biz. Ardıcan, Hənbəli alimlərindən Nəcmüddin Ət-Tufi Əs-Sari kitabında deyir ki, deməli, İşaratul İlahiyyə ilə məbəxs əl-Usuliyyə. Deyir ki, Şeyx Əbu Abdullah Ən-Nu'mani Əl-Mazali Əl-Mərakşi öz kitabında Misbah Zulan fi Mustaqsiin fi Mustaqsiin bi Xayril Ənam və yəni bu isimlə məşhurluq tapan kitaba belə o kitabda belə deyir. Bu
öz müasirleri və onun öncəsi alimlər tərəfindən qəbul olmuş mötəbər bir kitabdır və burada icma var ki, istiğazə seni elə yaxşı biz baxacağız. Yaxşı, axı inşallah. Vaxtı böləkçi də çox seynə biləcək qardaşlar. Qutarıram qardaş, qutarıram. Ona görə. Bir dəlil gətir də mənim dəlilə cavab verməyə qardaş. Qardaşlar nə deyirik? İcma gətirir ki, burada istiğasə, yəni şəfaət istəmək şirk deyil və öncəki alimlər, İbn Teymiyyədən öncəki alimlər buna heç birisi şirk demiblər. İndi danışsın qardaş. Ay, qutarmamışım inşallah. Ha. Qutarım. Yaxşı, yaxşı. Söhbəti heç kimin arasılır. Fəyəxvam dediyi İmam Ən-Nəvəvi rahiməhullahdan, Əşari dediyi. İmam Ən-Nəvəvi rahiməhullah, Əl-Məcmu kitabında şərh-ül mühəzzəbdir. Həc babında, həccin yəni açıqlayarkən Allah Rasulü sallallahu əleyhi və səlləm qəbrinin ziyarət babında deyir ki, sonra Allah Rasulü sallallahu əleyhi və səlləmin qəbrinə dönərək, ona istiqamət tutaraq onunla təbəssül edir və onun haqqı üçün Allah Subhanahu qatında olan və onunla Allahdan şəfaət istəyir. Bunu İbn Teymiyyə rahimehullah Əl-Məcmu kitabında 8-ci cild 274-cü səhifədə gətirir. İbn Teymiyyə rahimehullah Ar deyəcəm. Alim, yəni müasir alimlərdən Abdüləziz İbn Bas. Allah rəhmət eləsin. Amin. Görüşünü oxuyuram. Nəbi sallallahu əleyhi və səlləmin cahilə təbəssül edib belə deyərsə, Allahım ya Rabbim, məndən səndən Muhammədin zatı ilə və ya haqqı üçün istəyirəm. Elm əhlinin cümhuru qatında bu bidətdir, imanda bir nöqsan və zəiflikdir. Bura diqqət edin inşallah. Bəli. Bu əməllə müşrik olmaz. Müşrik və kafir olmaz. Əksinə o müsəlmandır. Lakin bu imanda bir nöqsan, imanda bir zəiflikdir. Dindən çıxarmayan günah və bidət qalıntısı kimi. Çox uzatmıram orada. Vacib olan bunu tərk etməsidir. Lakin bu şirk deyil. Sadəcə şirk vəsilələrindən, yəni şirk aparan yoldan. Bəli, bəli. Şirk deyildir. Bu əməlin sahibi müşrik olmaz. Əksinə o müsəlmandır. İbn Bas. Şirk deyil. Yox, tutarmamışım. Lakin o, cümhur alimlərə görə imanı nöqsanlaşdıran və zəiflədən bir bidət etmişdir. Çünki duadakı vəsilələr təftiqdir, nasa dayalıdır. Vaxtdan olsun, hər 10 dəqiqə, 10 dəqiqə belə vaxtdan olsun. Axı, bir dənə bunu oxuyayım, məsələn. Buyurun, qalışın. Ədalətdə olar, qalışın. Kimsə daha deyib, olmasın. Adı bəli olmalı. Vaxtdan olsun. Öz olsun, Muhammed İbn Abdülvahabı nisbət edici olsun. Yəni, o ekoldan, o üsuldan. Biz sual cavab verəcək. Əlhamdülillə. Yəni, halal oxuyun, Tənqid etdiyi məsələlərdən o deyir, ha. Tənqid, deməli, harada deyir? Məcmuətül... Məcmuətül müəllifəti şeyx kitabında. Tənqid etdiyi məsələlərdən eləsi var ki, açıq böhtandır. Bu böhtan onun mənə nisbət etdiyi bu sözlərdir. Mən məzhəblərin kitablarını iptal edirəm. Mən deyirəm ki, insanlar 600 ildir ki, əsaslı bir şey üzərində deyillər. Mən içtihad iddiasındayım. Mən təqliddən azadam. Mən deyirəm ki, alimlərin ixtilafı kin güdməkdən ibarətdir. Mən salihlərlə təvəssül edənləri təkfir edirəm. Mən yaratılmışların ən kərəmlisi sözünə görə Hüseyrini təkfir edirəm. Nəbi sallallahu əleyhi və səlləmin hücrəsini dağıtmağa gücüm çatsa da onu dağıdaram. Əgər gücüm çatsa Kəbəni oluq qismini ləğv edib taxtadan düzəldərəm. Mən Nəbi sallallahu əleyhi və səlləmin qəbrinin ziyarətini rədd edirəm. Mən valideynlərin və digərlərinin qəbrini ziyarəti rədd edirəm. Mən Allahdan başqasına and içəni təkfir edirəm. Bu 12 məsələ haqqında cavabım, sən münəzzəhsən, bu böyük bir böhtandır. Bu da öz-özün nisbət dəyəcək. Bir dəyəcək, bir dəyəcək, bir dəyəcək, bir dəyəcək, bir dəyəcək, bir dəyəcək, hər 10 dəyəcək, bax, verəcəm 10 dəyəcək, 10 dəyəcək, danışaq, çünki birimizin vaxtı cəbirə ədalətdə olaq. İcmanın, icmanın düşdüyünü gördük. Qardaş, bir dənə halalıq verirsən. İcma düşdü. Hər an, qurtardın, danışın. İndi qardaş danışsın. Bax, 10 dəqiqə vaxt verəcəm, qardaş, danışın. Ya 15 dəqiqə, 15 hər an. Bu ədalət dolaq, qardaş, küsur. O oluyor. Daha iyi işin danışın, qardaş. Qoy, pis danışın, yaxşıdan özləri mi basın? Var, var, var. Biz deyil. Qardaş, danış, buyur, küsur. Va? Buyur, buyur, danış, qardaş, vaxt gedir. Bir bir gətir, hapsın. Hapsın, atır, qardaş. O boyda şey oldu da, qardaş, 50 dənədir, nə hamısın, ne deyim, bir-bir yadınasın, qardaş, deyil, bir-bir. İmam Nəvəvidən başladı. İmam Nəvəvə, sən nə demişdin? Öyle de, sizə bir, Şəfaya bidət də, hə?
Ha? Yok kardeş. Ne demişti bu? Şirk olmasından sohbet ediyor. Özür söylüyorum. Ben dedim şey. Bize bak beni bizi. Ben dedim şey şirk değil. Bildim mi? Onun haricinde istenilen bir hüküm var. Ehl-i sünnet katında bunun müxtəlif görüşler var. Bildim de. İndi imam ne ver? Ne danışım da onu da kurdu. İmam ne ver? Ne danışım da? Kardeş imam ne ver? Etiraz ol bildir. Buyur. Buyur. Ahlak ne olacak kardeş? Bu kardeş etiqat edir ki ölülerde şefaat etmek bidətdir. Ama imam ne vavinin sözünü getirir caizdir. Necə olur bu? İndi cavab verir. Zahir mən söz. Mən qardaş eşidirəm ha. Orda sö. Eşidirəm. Oldu səs o aşağı sal eşidir. Hə? Səs o aşağı sal. İzah eləmirəm qardaş. Yox səs o aşağı sal. Qardaş. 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 İzah eləsin mən ki. Rəbbim şahidi burada səsini. Vallah mən eşidirəm şey qardaş. Cavab verir. İzah eləmirəm. Mən sağ evdə də dedim ki. Bu məsələ şirk xaricində istənilən bir hökm ola bilər. Və əhl-i sünnət qatında bunun bir çox görüşləri var. Məsələn İmam Əbu Hənifə. Qapı danışacaq belə qardaş. İmam Əbu Hənifə rahimehullah bunu caiz görür. Hanı verim nə qardaş? Yox e, bu deyil bir dəşdi. Amma imam bu deyil. Yox, istənilən bəli. Deməli caiz də ola bilər. Bəli. Bax, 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 bax. Allah bir qap bir də danışmayın. O üzlərin başlasınlar. Deməli caiz də ola bilər. Bəli. Bəs sual çıxır ki, əgər bu şirk deyilsə, bəs şirk nədir? İzah elə. Nədir şirk? Mən deyirəm bizə hələ qardaş sənə. Mən sadəcə. Mənim maraqlıdır. Bu şirk olmasa nə dişir? Mən sadəcə. Yüzündə. Bu şirk deyil. Baxın mənə. Mən nə insanam? Mənim haqqım baxı var. Eşit, ona görə ki, ona görə ki. Bu şirk. Elmo, olmaz belə axı. Sən bura. Ayo, safa, safa. Qardaş, yo, yo, dəqiqə qaldı. Eləmədə. Alınmadı qardaş. Eləmədə Elmo. Mən Allahın işim üçün yazdım. Kim dedi? Ayo, qardaş. Haqqım baxmaq, baxmaq. Niyə qışqırsan? Şirk diye, dayanın, şefaiyet isteyin. Şirk değil mi? Otur, otur, otur. Şefaiyet isteyin. Şirk diye. Ha? İspat edin. İspat edin. Elinem de. Elinem de. Şirk edin. Sen. Buyur kardeş. Yazarım ben kardeş. Elinem. Elinem de bir anda. Elinem de kardeş. Sen. Sen. Buyur. Sen bu şirk. Sen bu şirk. Neyi sayırsan şirk. Buyur. Kumiyetle. Kardeş, ben şefaat istedim deysen şirk. Yok, bildim de. Ben şirk doğduğumu eylemem, tövbe de var. Dua ibadetti. Ha? Dua. Dua ibadetti. İbadet, sual veriyorum da ha. Ha, ibadetti ha. Yaxşı. Ha. Allah'tan gerisine yönetmiyor olar. Ne? Allah'tan başkasına yönetmiyor olar. Ne? Duanı da ibadeti. Rasiller tuturam mı? Yok. Olar olmaz. Olmaz. Sen ne soruşuyorsun ben kardeş? Allah radiyallahu anh. Resulullah dedi ki 70 bin sahabe cennete girecek diyende dedim dua ile ben de girecek. Sağlığında ki sağlığında ki sağlığında ki. Ölende olan nedir ki? Yaxşı, yaxşı, yaxşı. Eyla, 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 eyla. Sağlığında şey yaxşı, yaxşı, yaxşı. Yani ki sağlığında ola. Sen sağlığında olar ölenden sonra yok. Subuk eliyle. Bir şey şirk. Eliyle. Sağlığında da şirk. Ölenden sonra. Eliyle be kardeş. Eliyle be kardeş. Bu ibadet değil. Dedim de ibadetti bari. Allah, Allah ibadeti Allah'tan gerisine vermiyor olar. Ben dedim de Alkame radiyallahu anh ibadette, duada şirk etti. Yok, yok hey kardeş. Duada şirk etti kardeş. Yok hey ben sana soruşuram ki duanı ibadeti Allah'tan gerisine. Ola. Bari. Olmaz. Çok deyir, deyir. Çok ibadete de şirkə düşmüşəm. Ola deyim, Alkame radiyallaha duanı Resulullahın vasitəsilə yönəltdi Allah'a. Sağlığında? Bəli. Sağlığında olar da. Öləndən sonra olmaz. Olmaz yox. Niyə? İbn Abbasın olar. Olar. Ölüdür Resulullah. Ölü de. Ha? Ha. Ne tarz alimler diye ölüdü. Alimler diye Allah diye ölüdü diye. Şahitler öldü. Allah diye ölüdü. Yok şahitler öldü. Ölüdü ha. Bize göre ölüdü. Bize göre. Hayatta değil. Şahitler öldü değil mi? Bize göre ölüdü. Ne kardeş? Ne tarz bize göre. Ben şahitler öldü. Ben şahitler öldü. Şahitler öldü. Hayatta değil mi? Hiç yok. Ha? Allah sıfat aldığı için şahitler öldü deme. Allah katında. Allah katında sağdı. Allah katında sağdı. Allah katında olduğunu etikad ediyor Resulullah. Allah katında sağdı. Allah katında. Allah katına sağdır. Şo, şo, şo. Allah katına sağdır. Bir dənə dəlil.
Bir dənə vallahi dəlil gətir ki, Quran sünnət alim yox. Quran sünnət. Quran sünnət hələsi başa düşmə, alimlər yox. Yəni ki əhli sünnətdən. Yəni ki Quran sünnət dəlil yoxdur, alimlər şey edirlər ancaq. Hə, yox. Alimlərdən yaxşı başa düşürsən Quran sünnətə. Alimlər? Yox, sən alimlər. Eşit də. Quran sünnətdə dəlil var. Ha? Quran sünnədən. Var. Alimlər. Alim yox, Quran sünnədən. Qardaş, bir dəqiqə Quran sünnədən gətirirəm. Gətir də. Bir dəqiqə gətir. Quran da sünnə, alimlər. Alim yox, Quran sünnədə bax ayədir. Quran bilmə, qardaş, Quran sünnə alimdir. Başa düşür. Qardaş, Quran sünnə alimdir. Ayət özün başa düşür. İmam Malik. İmam Malik başa düşürsən? İmam Malik deyir ki, İmam Malik deyir ki, bu qəbir sahibindən başqa peyğəmbər işarə edir. Bütün hamısının sözü rədd ola da bilər, halına da bilər, bir dənə ondan başqa. Onu gətir. İndi bir dəqiqə. O kimədir? Sadiqdir. İmam Malikin sözünü rədd edə bilərsən? Ümmətə deyir. Hə. İmam Malik sözünü rədd edə bilərsən? Eləyirəm də. Eləyirəm. Əgər Quran sünnəyə müvafiq olub eləyə bilirsən, müvafiqdir. Qardaş, hardan bilirsən? Hardan bilirsən? Baxıram ki, bunu şey Quran sünnədə sabit olur. Sabit olur. Yox, ay qardaş, müştəhidsən, yoxsa sən müştəhidsən, olub sabi. Bir dəqiqə dayan, sən müştəhidsən, yoxsa təqlidçi. Sorma cavab ver. Təqlidçi. Müştəhidsən, təqlidçi. Sən nə edirsən? Quran sünnə. Öz başa ali isən. Öz başa yox, yox, ay qardaş. Bu dəyəcək, bu Hüseymin, nə bilim, İbn. Nə Hüseymin, qardaş, nə Hüseymin? Qardaş, demirsən, ola, bir dəqiqə. Nə öz başına, qardaş, bir dənə Quran var, təqlidçi ola bilsin. Ha? Mən pas. Mən də sağ deyirəm da, deyirəm Quran və sünnə özün başa düşürsənsə. Özüm yox, ey sən məni dəlil etdi bir dənə. Alimlərin yolu ilə başa düşürsənsə, alim istəmirəm mən, mən Quran sünnə. Sən alim istəmirsən, mən istəyirəm. Sən istəyirsən, amma Allah Taala bizə əmr edib ki, Quran sünnədən get. Nəsə Quran və sünnə başa düşür. Öz başına, öz başına. Bir-birisinin zikr rəhlindən soruşun, bana soruşun. Yəni ki sən, yəni ki bu onu Quran və sünnədə varid olmuyor. Amma eləyirsən. Hə, yox. Bir şey öyle desin. Yox, varid olur. Nə səbəbi olmayıbdı? Olub, olub bir dəmə. Yox, olmayıbdı. Olmayıb da qardaş. Bir dəmə şirkdir. Alimlər deyir şirk. Qardaş, şirk deyil. Dəlil gətir caizliyinə. Bayaqdan oxu. Alim yox, dəlil, dəlil qardaş. Alim mə dəlil deyil qardaş. Alim özündən çıxardır dəlil. Sən. Bir dəqiqə, baba. Sən alimlər gətirdiyi dəlili, yəni Quran və sünnədən olmadığı iddia edirsən. Bəli, bəli. Onda sən əhli sünnə. Niyə qardaş? Niyə? Sən öz yaxşı, yaxşı. Hava əhli. Bəs Şeyxülislam gətirdi dəlili. İbn Bazı Hüseynini bəs. Onları bəs. Onlarla demək olmaz. Niyə olmaz? Olmaz deyirsən. Niyə olmaz? Olmaz, sor. Olmaz. Olmaz da qardaş. Olmaz. Olmaz özündən. Olmaz qardaş. Olmaz. Buyur. O deməkdir ki, ayə hədis olmalıdır. Olmaz, ayə hədis olmaz. Ayə hədis yoxdur. Yoxdur da qardaş. Gətir. Yoxdur da. Şirk olduğunu ayə hədis yoxdur. Ayə? Ölədirsə mə şirkdir. Ha, ölülərdən nə istəyir yoxsa bir? Nə istəyir? Allahdan. Nə istəyirsən? Hə? Mən öləyə deyirəm Allahdan. Ay soğu. İndi sən mənə bizə görə. Soğuq soğuq. Hə, indi müşriklərin etdiyi şirk kimi izah eləyin. Müşriklər etdiyi şirk oldu ki, onlar ibadat edirdilər ona. Nə edirdilər? Biz amma ibadat edirlər. Nə edirdilər? Başda bu dəqiqə deyir. Müşriklər bir dəqiqə. Müşriklər şəfaətçilər ona görə ki, müşriklər şəfaət istədikləri büt. Büt yox, Salih. Salih. Uzda, la tuzda salihlər idi. Bir dəqiqə bax, bunlara baxalım. Büt. İşte, hə, la tuzda. La, Salih. Uzda, mələk, peyğəmbər. Kim olar olsun? Allah Subhanahu Taala ola şəfaət edəndə Allah'a, Allah Subhanahu Taala onların qarşısında aciz qalar və şəfaətləri mütləq şəkildə qəbul edir. Mən isə etiqad edirəm ki, mən hal-hazırda da Allah Subhanahu taala istəməsə mən eşitmərəm, görmərəm və danışanmarım. O da etiqad edir. Və nəyə? Nəyə etiqad edir? Onlar etiqad edir ki, Allah Subhanahu va taala şəfaətçilər şəfaət eləyəndə mütləq şəkildə o şəfaətçinin sözündən çıxan biricik. Yəni acizlik vəsf edir. Ayə əksin deyir amma. Amma ayə əksin deyir. Ayə əksin deyir. Qardaş, şübhə eləmə də ayə əksin deyir. Mən amma etiqad edirəm ki, ölümümdən sonra da indi də etiqad edirəm ki, mən Allah Subhanahu va Taala icazə verməsə nə indi, nə də bugündən sonra Rasulullahın şəfaət eləməyəcək. Müşrik də belə eləyirdi. Şəfaət. Müşrik etiqad edir ki, onun şəfaətçiləri Allah Subhanahu va Taala ibadət eləyəndə. Nə ibadət? İbadət nə? Ona da ibadət. Nə ibadət nədir? Nə eləyirdi? Lüboşi. Dua. Dua.
Lübbo işi. Dua? Bəli. Dua. Necə olub o şirk? Deyim nə? Duanı eləyirdi şəfayətçisinə. Bax, bax, bax. Ona etiqad eləyirdi ki, o şəfayətçisi mütləq şəkildə Allahın izni oldu olmadı. O şəfayət idi. Allah ki, halandır. Bax, bax. Eşit, eşit, eşit. Yalandır, deyil mi? İzah edirəm, izah edirəm. İzah edirəm. Bax, izah edirəm. Bu qardaş, sayılırım qardaş. Hamı da eşitsin. Bu iddia edir ki, müşriklərin duada düşdüyü şirk orada olub ki, müstəqil istəyirdilər də özündən. Yox, müstəqil yox. Şəfayətçiləri Allah subhanahu taala müraciət edəndə mütləq şəkildə Allah subhanahu taala olan müraciətini qəbul edəcək. Allahın şəriəti nədir? Hardan bildin? Ayətdə. Hansı ayə? Onlar Allah yanında şəfayətçiləri ibadət edirdilər. Nəyə? Hansı ibadət? Namazla. Nə edirdilər də? Nə edirdilər ibadət edib? Dua edirdilər. Dua edirdilər. İndi duada şirk. Ha, duada şirk nədir? Necə olur? Duada şirkə düşübdü. Mən də yox, sən izah elə də qardaş. Müşrik Allah rəziyallahu anh duada şirkə düşübdü. Yox, ey qardaş. Müşrik duada düşmüşsə şirkə? Ha. Nə tərif olmuşdu o? Nə təalmışdı? Dedim bu neçə dəfə izah elə də qardaş. Sən izah eləmirsən. Nə danışırsan? Eləsin, eləsin də qardaş. Bir dəfə hadisə sonra desin ki, müşrik gəldi, gəldi. Uzan yanına. Mavi, mavi. Hə, izah elə. Səbir ol, səbir ol. Müşrik gəldi Kəbənin qabağındakı uzdama. Uzan yanına. Hə, yanına gəldi. Orada başladı ona dua eləməyə. Nə eləməyə? Dedi ki, ay uzda. Ul ay uzda. Sən Allah qatında mənə şəfaət kimsən və Allah Subhanahu taala mən sənə şəfaət istəyəndə sağ atlası deyə bilməyəcək deyə. Atlası bilməyəcək deyək, o səsəmi dəli getir. O səsəmi da. Hanı bir səsəmi? Hanı? Alimlərdən sana. Alimlərdən sana. Ali hədir. Uydurur da sən mənə. Alimlərdən. Atla deyim. Söz ayet değilsin. Uydurur mənə üçün sən burada. Allah. Atla deyil. Bir səsəmi. O sənə fəlsəfəndir qardaş. O sənə fəlsəfəndir. O sənin. Hanı o səsi? Hanı o istəsi? Latu zat, Allah subhanahu wa ta'ala deyir. Qəbul edirsən. Və yəqulunu həulə-i o uzzalat şüfa'una indallah. Bizim yan, Allah yanında bizim şəfaətçilərimizdir. Sahabat dedi, daha yox. O istəsini şey uydurdun sən. Bunu ispat elə. İspat eləyirsən qardaş. Bəli, bir dəqiqə dayan. Səbir ol. Uydurma qardaş. Sən ya, nə qardaş? Uydurmuşam. Uydurmuşam. Dəli gətir. Uydurmuşam, dəli gətir. Uydurmuşam. Mən indi kirkə düşmüşəm. Düzəltmirəm, ey. Düzəltmirəm. Düzəltmirəm, ey. Deyirəm sənə, o səsi yoxdur, iş düzəlmişsən. Yoxdur. Var. Çubu dərədə qardır. Müşriki niyyətini sən mənə qardır ətdirirsən. Allah da Allah on barəsində bizə xəbər verə bilər. Fiso, versin indi. Dey, onların o səsini. Ha. Onlar deyil, müstəqil etiqat edirlər ki, verəcək. Nə içim, ayə qalb, Allah. Müşriki qəlbini hansı alim oxuya. Müşrikin alim, şey, Peyğəmbər sallallahu aleyhi ve sellem vaxtında olan müşrikin qəlbini hansı alim bizə izah edə bilər? Heç kim Allahdan başqa. Müşrikin qəlbi edirəm. Müşrik etiqat. Qırlamıram, qarda var burada, var burada, qarda. O dedi ki, o dedi ki, müşriklər etiqat edir ki, müşriklər etiqat edir ki, onlar mütləq düzdür, verəcəklər. Ama Allah da Allah tüfə deyir. Allahın şəriklərdir, ha, mən nə deyirəm ki? Vasitət, vasitət, vasitət. Vasitət də? Və sən Peyğəmbərə nə deyirsən, vasitət demirsən, ha? Vasitə deyirəm. Eynidir də qardaş. Şahiz vasitə. Şahiz alimlər qoşur. O nə zəhz olmadı ki? O nə zəhz olmadı? Ona görə çox şərik qoşurdu Allaha. Nə ilə? Nə ilə? Nə ilə? Nə ilə? Nə ilə? Demirsən axı sən. Elə fırladırsan. 45 dəfə demişəm, eşitmirsən. Fırladırsan, fırladırsan. Bu bilək işləmək qardaş. Eşitmirsən. Bu bilək işləmək qardaş. Vallahi izah edəm bir o işəsini. Ay qardaş. Sən işləmə. Bir dəfə sol beş. Əhli sünnə qəbul edirsən. Kort gülürəm. Alsan eləsən. Abu Hanifə qəbul Eləyəm, hamısı eləyirəm. Hamısı eləyirsən. Abu Hanifə şirkdimi? Hamısı eləyirsən. Abu Hanifə. Mən əhlüsünnə alimlərindən qaba, Quran sünnə eləyirəm. Qardaş, Quran da sünnəti səndən məndən daha yaxşı başa düşən düşündün ki, bu şirkdə öyrə, sən kimsən? Bəs səndən məndən yaxşı başa düşən Hüseyin bu qədər deyir ki, şirkdir. Onda bəs? Hüseyin Abu Hanifə sən nisbəti miyirsən? O, bu, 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 Bir dəqiqə, sən bir dəqiqə, sən bir dəqiqə, bir dəqiqə, sənin bir dəqiqə düdüyün kalan basırdı, niyə görə, bir dəqiqə, niyə görə, çünki, Lübo Əşarı alim gəlir, deyir, onda sən deyirsən ki, bu birisindən çox birisindən, hələ şey yoxdur, bundan çox birisindən, bundan çox birisindən, biz tabi nəyə, əşarilər, tabi nəyə,
Kur'an mı sünnet? Kardeş, İmam Abu Hanife eşarıdır. İmam Abu Hanife eşarıdır. Bir dakika, bir dakika. Abu Hanife eşarıdır. Sen de aşırı mı kulağısın? Kardeş, sen de aynı değilsin. Sen de aynı değilsin. O anda sual verin. Sen beni ekliyorum. Bir dakika. Bir dakika. Bana bağışma. Bir dakika. Sakin. Sen de aynı değilsin. Sen de aynı değilsin. Bir dakika, bir dakika. Sen de ne kadar sen de? Şekil alın. Sen onu sen de. Bir dakika. Sen de. Gelir. Allah Ekber. Söz değil, hadis ve ayet. Senden götürüm, ondan götürüm. Ha? Nereden bilsin? Senden götürüm, ondan götürüm. Bir dakika. Sol verin lan. Senden götürüm, ondan götürüm. Bilmiyor lan, bunu sohbet. Kütüphane dedi. Arkadaş, bu anasını atın. Başka aşkasları değil ki. Ha? Ennur. Allah'ın izniyle şefaatini. Ha. Müşrikler diye ki Allah'ın izni olmadan da şefaatini. Adam bir insan. Mesela fark istiyor. İnsan yok. Ne fark istiyor? Ben de elimi sar. Elhamdülillah. Ben elimi de. Müşrikin, şirkinle öz zahid emeli fark etmek. Öyle mi diyorsun? Sağ şuta. Öyle. Ama sen elimi sar. Düzdür. Öyle. Gelmişsen bu açıdan abra. Özün de beyat edin. İslah ile bağlı. Dedin orada. Hal ben şefaat istiyorum. Ben şirke düşmüşüm. Beni islah ile bağlı. Yok. Düşmem sen. Ha? Ben hata düşmemişim. Değil, izahirlem düşmemişim sen. Düşmemişim sen. Onda problem yok. Eylülem ne sen de? Düşmemişsen. İzahirlem sen. Bak şimdi, bak da. İzahirlem sen. Düşmemişim bir tane oldu Beşik ya. Düşmemişim şey. Düşmemişsen. Her şeyi nispetle müşriksen. Olara. Bak da. Bak ne sen de? Onlar kimi eyni emel, eyni şeydir. Müşriksen onun konu kimi. Peygamber sallallahu aleyhi ve sellem'in vaktinde olan müşrikler kimi müşriksen kardeş. Eyni. Bir de eyni. Ay bahsettin. Ay bahsettin. Ay bahsettin. Ay bahsettin. Ben de eyni. Ben sen ona dedin. Ay bahsettin. Sabrata. Ben müşrikim. Müşrikim. Şimdi ben müşrikliğimi ispatla. Ki Peygamber. Ben de eyni ben. Peygamber sallallahu aleyhi ve sellem vaktinde olan müşrikler eyni seni kimiydi? Allah Teala haber verib ki, onlar gəlirlər Allah tuzağın yanına, səni kimi şey peyğəmbərin yanına. Allah tuzuya Allah Teala təminat verir ki, şəfaətçi olursa. Verir? Verdi. Salihdir, vermir. Yox, Allah tuzuya deyildi. Allah tuzuya salihdir. Ha, deyib salihdir. Peyğəmbərə deyildi. Peygamber'e verip, sahada deyildi. Peygamber'e verip ya. Sağlaşıram deyildi. Salih'e verip ben, salih'ler verip. Vahduzda şefaat. Salih'e verip de. Sözü. Salih'e verip. Salih'e verip ben. Salih'e verirse Resulullah'a da verip. Ayşe o. Sözü. Ayşe o. Şimdi ben gelmişim. Şimdi ben gelmişim. Danıştık. Üstüne. Dilem ey Allah'ın Resulü. Dilem ey Allah'ın Resulü. Dilem ey Allah'ın günahlarımı bağışlasın. Sen bağışladın ya Allah. Ha. O da öyle demirdi kardeş. Demirem ki Peygamber sen bağışla. Dilem dua ile Allah subhanahu taala bağışlasın. Şimdi burada ben şirkimi sübut edemem. Eliyim sana. Eliyim kardeş. Bak. Kardeşler bir de saçta ol. Yani sen bağışla. Ben ona demiyorum. Yok. Allah'a değil. Vallahi müşrik de elemirdi. Nağadır bak. Deyirdi ki vasitə sənin kimi. Ha? Ayə var da. Vasitə. Mində Allah. İbadət eləyirdilər ama. Sən nə edirsən? Mən ibadət. O ibadət. İbadət. İbadət axı. O ibadət. Bir dəqiqə. Onlar Alkana radiyallahu anh ibadət. Bildin də? Sağ. Eşit də? Sağla ölüm fərqi idi. Sağla ölüm fərqi. Yaxşı. Sağ ikən şirk olan şeyə Rasulullah şahadət. O deməkdir ki, o deməkdir ki, yox, yox, yox. Bir dəqiqə, bir dəqiqə. Ha, yox da. Deməli bir şey. Yox, yox. Deməli bir şey şirkdir. Sağ ikən Rasulullah şirk cavaz verdi, öləndən sonra şirk da. O demək, yox, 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 şirk da. Verəm də qadın, affedin. O deməkdir ki, müşriklər duada şirkə düşməmişlər də, hə? Şimdi, mən hazırım, mən sən affedin səni bu. Kardeş, mən affedim. Düşmüşlər, müşriklər duada şirkə düşmüşlər, hə, yox. Düşüktülər. Hə, səni soruşuram mən. Düşüktülər, deyiləm. Düşüktülər. Bəs olmamalıdır, sağlığında onlar önə sonra olmamalıdır sənə görə. Nətə olmamalıdır? Mən deyirəm, nə var o? Sağlığında bir şey şirk dövsə, öyrəndən sonra şirk olanda. Öyrəndən sonra olub axı. Nətə olub? De salihləri şirk edib dua. Onlar ibadət edir. Bu ibadət də? Yəni ki, dua ilə? Qardaş, bir dua ilə. Səbəbə, qardaş. Səbəbə. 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 Səbəbə.
Mən dualı şükürmüşüm. Mən nə demək istəyirəm? Peyğəmbərin vaxtında orada asalı şey. Ha bir dəqiqə qabla bax. Eşit qardaş. Ay qardaş. Şəhər olursa ha özümə nə? Şiftdirsə, sağ içən şeyx olan nədir? Eşit, eşit, eşit. Bu şiftdə duada şiftləşir ki. Hə? Bir dəqiqə. Şiftləşir. Niyə ibadət eləyir? Ona görə. Yox, duada şiftə düşmüşdür. İbadət yox. Həm duanı da ibadət. Duada düşmüşdür şiftə. Hə yox. Yani ki, öləndən sonra duada şirkə düşmək olur. Öləndən sonra nə olur? Allah öldü, ölmüşdü də. Peyğəmbər Allah isbat elə ki, Rəsulullah sallallahu əleyhi və səlləm sağ ikən ona demək ki, bir dəqiqə. Bir dəqiqə. Yox, mən ayrı şey deyirəm. Rəsulullah sağ ikən bir səhabə deyib, dua ilə Allah mənə bağışlasın. Bu şirkdə ölür. Yox. Öləndən sonra dua ilə mənə bağışlasın deyib. Bax, şirkdir. Şirk nədir burada? Şirk var. Bir dənə. Allah Subhanahu. Eşit. Mən danışıram. Mən danışıram. Mən danışıram. Allah Taala deyir ki, müşriklər Allahdan qeyrisini çağırmaqla, dua ilə. Çağırmaqla. Ayə deyim sənə, çağırmaqla şirk etdilər. Hansı ayə? Ayəni deyim. Baxdıram söhbəti. Ayəni deyəcən alimlərə. Görüşlə baxın. Keçdi alimlərə. Ay atdı ayə. Ayə deyir. Ayə deyir. Təhsilində deyir ki, Rəsul. Allah özü deyir açıq aydın. Mən sənə ayə deyirəm ki, namaz qıl. Açıq aydın deyir. Bir dəqiqə. Allah səbir olur. Ayə deyir. Görməkə də ayə deyir ki, hamısını başa düşürsə. Eşit də qardaş. Başa düşür. Qardaş. Yox, sonlu sinəmə. Bəzi alim. Elə ayələr. Möhkəndə o ayə. Dedi, dedi, dedi. Möhkəndə ayə. Saçlı ayə. Birbaşa qardaş. Allah Subhanahu taala. Allah Subhanahu taala. Şəfaətçi tutan. Hansı ayətdə o? Cümər 3-ü deyirsən? Yox qardaş, yox. Hansı deyirsən? Müşriklər duada müşriklər duada düşmüşlə şirkə. Ayə səs eləyin. Ayə deyə bağlayıram söhbəti. Niyə baxacaq? Hadi bax ayə. Bir bax ayə. Səidə rakibu fil fulk. Müşriklər cəmiyə minəndə. Baha. Allah deyir. Dəallah muhlisinə lehuddin. Allaha tək ixlasla, arada ism yox, tək Allaha çağırırlar. Oturanda. Biz kimi çağırırlar? Eşit nə qardaş? Eşit. Ayaq kəsmir, ayaq kəsmir. Fe izə nəcəhum iləl bar, quralığa çıxardanda isə, cəminə kənara, izə hum müşrikün şərik qoşurlar, başqasını çağırırlar. Elhamdülillah. Yəni başqasını çağırmaqlar, Allah deyir də, Allah deyir də qardaş. Allah deyir də qardaş. Allah deyir də qardaş. Bir dəqiqə, bir dəqiqə qardaş. Cəmidə içən Allaha çağırırlar. Çağırırlar, çıxandan sonra başqasını. Allaha şərik qoşurlar. Başqasını çağırırlar da. Hə də başqasını çağırırlar. Şərik qoşmaq nədir? Başqasını, Allah özü deyir, Allah özü bizə elə deyir ki, cəmidə Allaha çağırır. Şirkə düşüldü. Deyirəm də, Allah deyir cəmidə Allaha çağırır səmimi. Düşəndə başqasını çağırır, onda bu şirik. Kimisə çağırmaq şirkdir. Kimisə Allah, Allah da özü deyir, Allah da deyirəm. Onda bir dəqiqə. Allah da çıxaydı. Bir dəqiqə. Yox, sağdır, sağdır da bu. Sən rafizi sən. Öləndə şirk olur. Rafizi sən. Sağ ol, rafizi. Sağ olanda şirk olur. Öləndən sonra Allah deyir də qardaş. Allah deyir də qardaş. Bir dəqiqə. Allah deyir. Sən məhz izah elə. Yox, sən mən. Amma sən izah elə. Sən izah elə. Ayənin ayəni başa düşürsən. Eşit. Eşit. Yox. Ayəni zahiri get bir dərəcə. Ayəni zahiri get. Ha. Mən zahiri. Yox. Yəni bir dərəcə. Yəni bir dərəcə. Olmaz. Niyə olmaz? Ha mən sağ ayaq desəm. O mədəni gətirə bilərsən. Nəyi? Al ha. Allah Subhanahu. Ha. Ha. Allahın halal etdiyi şey özünə haram mı edir? Ha. Tamam, nəyə görədir? Nə gəlim? Nə ayətdə? Ha? Haram edir, ha. Haram Allahın halalı haram eləyəndədir. Allahın halalı haram eləyəndədir. Möhkəm ayə? Ha qardaş, mən Allahın da. Mən də soruşuram da. Bu düşə bir ayə. Yox. Möhkəmdir? Hə? Zəhir orada. Sən deyirsən, sən elədin. Mən deyim, açıq aydın da axı, möhkəmdir. Təbir eləmək olmaz mənə. Mən sənə nə demək istəyirəm? Bu bütün dərslə almadıblar ki, bu möhkəm ayə. Sən bilmirsən, ey. Sən qardaş, çünki ayə sənə ayə.
ayağın başa düşürsən, mən sənə sual verirəm. Bax qardaş, hava ayağına başa düşürsən. O qardaş da hamısı. Ayə zəhər. Allahın halalı, halal deyənlər. Əxi, bu ayə danış. O mütəşəbbihdir. Nədir mütəşəbbih? O mütəşəbbih ayə. O açıq söz. Görkəm bu zəhərlə. Sən o deyə halal. Güzel. Güzel. Adam mı edirsən? Güzel. Güzel. Və mənə. Möhkəm söz. Bilmirəm mən qardaş. O şimdi bizim onu. Bilmirəm. Mən də sən deyə bilmirəm. Çox. Araşdır onda. Araşdırsa gəl. Araşdırsın. Bilmirsən nəyə gəlmisən bura? Nə haram halal araşdırmaq şey. Sən nə bilirsən? Gəlmisən şirkə düşmə, ispatla mə. Bilmirəm mən qardaş. Şeyə bizim eləmə də ayə ilə. Allah ayə ilə. Hayır. Başda ayət öz başa başa düşmə. Başa bütün alimlər təsirlər. Allah Taala deyir ki, bu alimlər necə düşüblər müşriklər. Amma sən deyirsən Allah. So. Aba alimlər deyir. Şəfa şirk olsa nə deyirsən? Yoxdur dəlil. Var. Alimdir. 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 Ayə hədis. Eləmirəm. Ayə hədis. Ayə hədis. Quran sünnədə varid olmuyor. Eləmirəm. Dəşib ya Quran sünnədə varid olmuyor. Eləmirəm. Dəşib. Bismillahirrahmanirrahim. Elhamdülillahi rabbil alamin. Allahumma salli ve sellim ve barik ala abdika ve rasulika Muhammed ve ala alihi ve sahbihi ecma'in amma ba'd. Ümumiyyətlə bu söhbət barəsində deyə bilərəm ki, mən əvvəl fikirləşdim, yəni qardaş yəni elmli adamdır, yəni müəyyən məsələləri bilir və buna görə getdim söhbətə. Çünki bu elə məsələdir ki, yəni bu şəfaət məsələsi, yəni Peyğəmbər sallallahu aleyhi ve selləmlə şəfaət istəmək, yəni gedib demək ki, ey Allahın rəsulu, işfə'li indallah, mənə Allah yanında şəfaətçi ol demək, insanı əbədi cəhənnəmə aparır. Aydındır. Lakin çox təəssüflər olsun, yəni bu insan heç nə bilmirdi. Yəni insanın İslam dinindən bir az da olsun belə anlayış yoxdur. Aydındır. Yəni bu yəni bu insanlar müasir alimlər müasir alimləri kafir görür. Bizim elm tələbələrini kafir görür və s. Təsəvvür edin, insan Muhammed ibn Abdülvahabı kafir görür. Aydındır. Yəni bununla söhbət eləmək olar? Əlbəttə yox. Yəni belələri ilə oturub söhbət etmək mənasızdır. Lakin mən bunu bilmirdim. Yəni mən başqa cür demişdilər. Mən demişdilər ki, yəni insan müəyyən elm sahibidir, yəni müəyyən məsələləri bilir, ərəbcə bilir və s. Amma gedib bunu görəndə tam əksini gördüm. Vallahi neçə dəfə, yəni Allah şahiddir, neçə dəfə şirkin tərifini soruşdum, deyə bilmədi. Soruşuram ki, şirkin tərifi nədir, deyə bilmir. Yəni şirkin tərifini bilməyən adam təbii ki, öllərdən istəməyi caiz görəcək. Aydın oldu qardaşlar. Yəni əgər bir insan şirkin tərifini bilmirsə, o hardan bilsin ki, öllərdən istəmək şirkdir? Başa düşdünüz? Təsəvvür edin, soruşuram ki, bir insan gəlir Peyğəmbər sallallahu aleyhi və səlləm yanına və deyir ki, ey Allahın rəsulu, mənə övlad ver. Bunun hökmü nədir? Fikirləşir. Vallahi fikirləşirdi insan. Soruşuram, niyə fikirləşsən? Cavab vermir. Sonra gördü ki, cəmaatdan ayıbdır, yəni ətrafı var idi. Yəni ətrafında qardaşlar oturmuşdu və gördü ki, cəmaatdan ayıbdır. Dedi ki, şirkidir. Aydın oldu. Yəni belə insanla nə söhbət eləyəsən? Yəni insan heç nə bilmir. Heç nə. Və çox uzatmaq istəmirəm. Yəni xülasə onu deyim ki, vallahi qardaşlar, yəni bu barədə, yəni Peyğəmbər sallallahu aleyhi və səlləmlə kömək istəmək barəsində Quran və sünnədən bir dənə olsun belə dəlil yoxdur. Əksinə, Quran və sünnədə olan dəlillər dəlalət edir ki, bu İslamdan çıxardan şirkdir. Aydın oldu? Mən yenə deyirəm, əgər bu şirk deyilsə, yer üzündə şirk yoxdur, qardaşlar. Və bunu dərslərdə izah eləmişik və Quran və sünnədə olan dəlilləri zikr etmişik və istəyən müraciət etsin, keçən, yəni, keçən dərslərə müraciət etsin. Aydın oldu. Allahdan istəyirəm ki, yəni bizi sabit etsin. Və sallallahu alə nəbiyyinə Muhammed və alə alihi və sahbihi əcməin.